Tamaşaçı yeni çekilen kinolarımızdan razıdır mı? Filmlerimizin sorağını ne zaman beynəlxalq festivallardan eşidəcəyik? Kinoteatrlar kinomuzun inkişafına təsir edə bilir mi? İttifakların birləşməsiylə kino cəmiyyəsindəki umu küsü başa çatacaq mı? Yaxın oturun sabah saxlamadan bu suallara bir gecə baxdıraq. Axşamınız xeyir. Özünə məxsus tarixə və ənənələrə malik Azərbaycan kinosu müstəqillik illərindən sonra yeni inkişaf mərhələsinə daxil oldu. İlk vaxtlar kinematografçılar həyati mövzulara müraciət edərək estetik tələblərə cavab verə biləcək filmlər çəkdilər. Son 10 ildə isə dövlət büdcəsindən ayrılmış vəsait hesabına 50-dən yuxarı tam metrajlı bədii, bir o qədər qısa metrajlı bədii, 200 ədək sənədli və 20-dən çox uşaq filmi lenti alınıb. Vaxtaşırı beynəlxalq festivallarda təmsil olunan, hətta uğur qazanan filmlərimiz də olub. Müstəqilliyimiz dövründə Özgə Vaxt, Sarı Gəlin, Ofsunçu, Buta, Axınla Aşağı, Nabat kimi filmlərimiz beynəlxalq kinofestivallarda müxtəlif mükafatlara layiq görülüblər. Son illərdə isə daxildəki Ada və Xurmalar Yetişən Vaxt filmləri Sarayeva Film Festivalının, Biləsuvar filmi Moskovskaya Premiera Festivalının, Çılpaq filmi isə Best İstanbul Film və Sənət Festivalının iki fərqli nominasiyası üzrə qalib olub. Təəssüf ki, bütün bunlara baxmayaraq dünyanın ən nüfuzlu kino mükafatı olan Oscar'da indiyədək uğur qazanan filmimiz olmayıb. Bu sahədə yeganə uğrumuz rejissor Rüfət Həsənovun daxildəki Ada filminin Oscar'ın 94-cü Akademiya mükafatlarında Azərbaycanın namizədi olaraq təsdiq edilərək festivalın qısa siyahısına daxil edilməsi olub. 2020-ci ildə isə səpələnmiş ölümlər arasında filmi Venesiya Beynəlxalq Film Festivalının Qızıl Şir mükafatına iddialı olub. Axşama doğru filmi də elə həmin il Kan Kino Festivalının Kino Tənqidçilər Həftəsində yer alıb. Halbuki Ermənistan, İran və Qazaxstan istehsalı olan bir neçə film son illərdə Oscar mükafatına namizəd kimi göstərilib. Biz isə hələ Oscarın qısa siyahısı ilə kifayətlənirik. Təbii ki, bu səbəbsiz deyil. Hətta ölkə daxilində belə son illərdə istər özəl produksiyaların lenti aldığı, istərsə də dövlət xətti ilə çəkilən əksər filmlər hadisəyə çevrilmir. Bu həm də o deməkdir ki, yerli filmlər onlara xərclənən vəsaitləri doğrulda bilmir. Təkcə bir faktı qeyd edək ki, yaxın illərdə milyonlarla vəsait sərf olunmuş dövlət sifarişli 39 filmdən ümumilikdə 1905 manat gəlir əldə olunub. Belə olan halda hansı beynəlxalq festivaldan danışmaq olar? Bütün bunların fonunda suallar yaranır. Bunun səbəblərini harda axtaraq? Bu mənzərini yaradan hansı amillərdir? Çatışmayan nədir? Senari yoxdur, rejissor, aktyor yoxsa işi düzgün qura bilmirik? Hərçənd yaxın keçmişdə kino agentliyinin yaradılması, ötən həftə isə bir müddət ayrı-ayrılıqda fəaliyyət göstərmiş iki kino ittifaqının nəhayət ki birləşməsi bu sahədə nikbin düşünməyə ümid verir. Bəs mütəxəssislər necə düşünür? Ölkədə kino sənayesinin inkişaf etdirilməsi üçün hansı addımlar atılmalıdır? Azərbaycan filmlərini nüfuzlu kino festivallarda görməyimiz üçün nəyi, necə etməliyik? Bugün sabah saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq. Tamaşaçılar, bugün sabah saxlama studiyasında Azərbaycan kinosuna danışacağıq və kinomuzda mənzərə necədir sual ətrafında müzakirəmiz olacaq. Lakin müzakirəmizə keçməmişdən əvvəl bir informasiyanı tamaşaçıların diqqətinə çatdıraq. Bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Xankəndi şəhərində Novruz tonqalını alovlandırıb və dövlətimizin başçısı Azərbaycan xalqını məhz Xankəndi şəhərindən Novruz bayramı münasibətilə təbrik edib. Yaxın dəqiqələrdə biz ictimai televiziyanın efirində həmin qürur dolu anları sizinlə bərabər birgə izləyəcəyik, sizə təqdim edəcəyik. Mövzumuz isə Azərbaycan kinosudur və kinomuzda mənzərə necədir sual ətrafında studiyadakı qonaqlarımızla birgə müzakirə təşkil edəcəyik. Müzakirəmizdə iştirak edirlər. Azərbaycan Kinematografçılar İttifaqının İdarə Heyətinin üzvü Əlisa Cabbarov. Bakı Beynəlxalq Film Festivalının direktoru, prodüser Fehruz Şamiyev. Senarist Ülviyə Heydərova. Kino tənqidçi Sevda Sultanova. Senarist, yazıcı Əyyub Qiyas. Əlisa bəy, sizinlə başlayacağım müzakirəmizə. Buyur. Biz elə əsas qoyduğumuz o sualla da sizdən münasibət almaq istəyərdik. Bugün Azərbaycan kinosuna baxdıqda mənzərə bizə nə deyir, necə dəyərləndirirsiniz müasir Azərbaycan kinosunun vəziyyətini? Bilirsiniz, siz indi deyirsiniz ki, Cənab Prezident bayram tonqalını Xankəndində yaradacaq. Bu o qədər ağla sığmaz bir, möhtəşəm bir hadisədir ki, ona görə başqa sahələrə də münasibət bax, bu ruhda vermək lazım. Yəni, kinomuzda da dığdıq, negativ söz
bazı qutarıb ancaq pozitivə yüklənmək lazımdır və yaxşıları demək lazımdır. Yalana ehtiyacı yoxdur və pisləri isə həll etməyə çalışmaq lazımdır. Ona görə biraz konstruktiv ruh çatmır, konstruktiv ruh lazımdır. 2023-cü ildə bir kinotər şəbəkəsinin məlumatına görə 17 adlı film prokatda olub, tam metrajlı film. Orta və kiçik büdcəli filmlər. Bunların əksəriyyəti qısa əyləncəvi mövzular olub, amma aralarında sosial problemləri qaldıran da olub, hətta özəl pula çəkilmiş Qarabağ qazisinin hekayəsi də olub. Yəni belə bir hal var və təbii ki, indi siz demiş ki, kino ittifaqları da birləşdi və rejissorların artıq bir qapı var dərdlərini deməyə və tələb etməyə. Və kino agentliyi də indi-indi başlayır müəyyən prosedurları həll etməyə, indi-indi başlayır öyrənməyə, indi-indi başlayır ilk addımlarını atmağa. Düşünürəm ki, kino agentliyinin fəaliyyətinin analizləri bir az da lazımdır vaxt keçsin, saf çürük edək və hamımız elliklə ona kömək eləməliyik və qoymamalıyıq ki, nəticəsiz işləsin. Yəni biz onların pis işləmək şansını əlindən almalıyıq. Əlisə, yəni, əslində çox yaxşı oldu ki, pozitiv tərəfdən yanaşdınız məsələyə. Bu bizi sevindirir, amma mən istədim o pozitiv çəkdiyiniz nümunələr beynəlxalq festivallarda bizi həmin o dediyiniz kimi sevindirirmi yüksək nəticələri ilə? Oradan baxan da necə görünür? Son 2 ildə bu mədəniyyət dövlət tərəfindən maliyyələşmənin ki, dayandırması deyəndə ki, dövlət maliyyə ayırırdı, amma onlar istehsalata yönəlmirdi. Və bu səbəbdən, təbii ki, ancaq dövlət vəsaitindən festival səviyyəsində cavab verən filmlər çəkilə bilər. Ona görə son 2 ildə bizim uğurlarımız yoxdur bu cəhətdən. Amma ən axırıncı uğurlardan biri Asir Rüstəmovun Mərmər Soyuğu filmi bir neçə festivallarda qalib gəldi. Yəni, bu 1 ilin, 2 ilin işi deyil. Yəni, festivalda iştirak eləmək, öz sözümüz demək üçün artıq ssenari mərhələsində bu həll olunmalıdır. Yəni, ssenarinin konsepti, mövzu, baxış bucağı xüsusilə. Yəni, bizim ola bilər ki, bizə yad olan baxış bucağından film çəkilməlidir. Əgər biz istəyiriksə ki, nəyin bahasına olursa olsun, festivalda o da. Yəni, onlar onların dilində danışan filmləri görəndə qalibiyyət verirlər. Amma daha vacib məsələlər var ki, bizim, məsəl üçün, mənə gəlir ki, bu saat Azərbaycan kinosunun qarşısında duran ən vacib məsələlərdən biri Qarabağ qazilərinin sülh şəraitində adaptasiya olmağına kömək olsun. Qarabağdan sonra bizim sülh yaradıcı, quruculuq işə kinomuz kömək olmalıdır. Yəni, kinoteatrlarda axını çoxaltmalıdır. Yəni, xalqda qəlbində reaksiya doğuran filmlər çəkilməlidir. Yəni, bizdə ən çox bilet satışı 150 mindir, qalxmalıq 300 minə. Yəni, əsas hədəflər budur. Təbii ki, dünya kinosu inteqrasiya da vacibdir, amma bu ssenari mərhələsindən olmalıdır. Yəni, ssenari də mövzuya baxış bucağı elə olmalıdır ki, ingilis sənə mükafat versin, fransız sənə mükafat versin. Və bu yerdə biz mütləq tamaşaçılarımıza bildirmək istəyirik ki, biz çox istəyirdik ki, bizim müzakirəmizdə Mədəniyyət Nazirliyinin nümayəndələri, ARKA-nın nümayəndələri iştirak eləsin. Ancaq çox təəssüf ki, onlar iştirak edəcəklərini desələr də, verilişə bir neçə saat qalmış iştirak edə bilməyəcəklərini dedilər. Amma bizim studiyamızın qapısı, telefonlarımızın zəngləri onlar üçün açıqdır. İstəsələr zəng eləyib, əlaqə saxlayıb müzakirəmizə qoşula bilərlər və Fehruz bəy sizə üz tutacağıq. Mart ayının 1-də ARKA özünün illik ötən il üçün olan hesabatını açıqladı və biz onların gördükləri işlərin siyahısı ilə tanış olduq, amma nədənsə çox təəssüf ki, o siyahıda biz yeni filmləri görə bilmədik. Amma sizin də rəhbərlik etdiyiniz Bakı Film Festivalını da həmin görülən işlər arasında rastlaşdıq. Baxın, sizin gözünüzlə baxaq kinomuzun mənzərəsinə. Festivalın özü də bir prosesdir, amma ana material filmdir. O film isə nədənsə eyni ilə bəyin oğurlanmasındakı filmində yenə kinodan tısa çəkəcək deyildiyi kimi gedək oturaq elçi daşının üstündə deyərək bir misal da çəkirlər filmdən. Nədənsə o filmdə biraz çətin əmələ gəlir. Niyə? Bunun bir neçə səbəbi göstərmək olar, amma mənə gəlir ki, biraz festivaldan biraz kənara və sizin dediyiniz mövzuya birbaşa aidiyyət olan ARKA-nın müsabiqəsinə gəlmək istəyirəm. Yəni, çünki mən özüm kino agentliyinin müsabiqəsində münsiflər heyətinin üzvü idim və orada hiss olunurdu ki, açıq şəkildə ora təqdim olunan materialların, yəni ssenarilərin əksəriyyəti və demək olar ki, hətta 90%-dan yuxarı keçir. Böyük bir əksəriyyəti həddən artıq zəif materiallar idi, zəif ssenarilərdir. Niyə? Ona görə ki, artıq ARKA-nın keçirdiyi müsabiqəyə, Mədəniyyət Nazirinin keçirdiyi müsabiqələrə inam yoxa çıxıb, başa düşdün mü? Yəni, yaxşı ssenarilər bu müsabiqələrə təqdim edilmir. Bəli, yəni göndərilməmişdir demək olar ki, və
Çox yaxşı Azərbaycanda yəni ssenaristlər də var. Çox yaxşı deyəndə ssenari elə bir məsələdir ki, bu bir neçə şəxsin uzun uzadı müzakirələrinin, onların necə deyim, mübahisələrinin, onların müzakirələrinin nəticəsi olaraq və araşdırmaların nəticəsi olaraq ortaya çıxır və Arkanın keçirdiyi müsabiqədə isə bu məhsulları, həmin o yaxşı ssenarilər görmək mümkün deyildi. Yeni dediyim kimi, başlıca problem Arkaya və Mədəniyyət Nazirliyinə olan inamsızlıq məsələsi. Yəni, mən düşünürəm ki, bir münsulər heyətinin üzvü kimi yaxşı ssenarilər kənarda idi. Ora ssenarilər göndərilməmişdi, yəni Mədəniyyət Nazirliyinin Amma əminsiniz ki, yaxşı ssenarilər var? Mən düşünürəm ki, var və Azərbaycanda mən düzdür, çox da müqayisə eləmək istəməzdim. 80-ci illərdə səhv eləməmişə bir Avropalı qəzetin nümayəndəsi Türkiyədə olarkən belə bir replika atmışdı ki, deyir, Türkiyədə bir gündə baş verən hadisələrlə mən bir il boyu qəzet çıxara bilərəm, yəni. Azərbaycan özündə də indiki durumumuzda yetərincə bizim mövzumuz da var, yetərincə qəhrəmanlarımız da var və çox yəni biz xoşbəxt haldayıq ki, 30 il yəni işğalda olan torpaqlarımızı azad edib, ərazi bütövlüyümüzü bərpa eləyəndən sonra böyük bir hadisədən keçmiş necə deyilir, ölkəyik. Yəni bunların ən azından elə ekrana gətirilməsi üçün minlərlə hadisə var. Yəni məncə bunun haqqında artıq düşünmək lazımdır və həm dövlət tərəfindən, həm də digər qurumlar tərəfindən yetərincə və sürətli şəkildə bu prosesi adlamaq lazımdır. Məncə bizim indiki kinomuzun durumu sadəcə acınacaqlı demək olar. Acınacaqlı. Təəssüf ki, Bir məqamı tamaşaçıların diqqətinə çatdıraq ki, əziz tamaşaçılar, biz bugün Azərbaycan kinosunun mənzərəsinə nəzər saldırıq. Çox istərdik ki, müzakirəmizdə Mədəniyyət Nazirliyi də iştirak etsin. Lakin təəssüflər olsun ki, onlar bugün studiyamızda yoxdurlar və biz studiyamızda digər qonaqlarımızla müzakirəmizi davam etdiririk. Buyurun, əlavənizi edin. Əgər Fəruz Şamayev deyirsə bugün Azərbaycan kinosunda vəziyyət acınacaqlıdır. Demək ki, doğrudan acınacaqlıdır. Və mən Feruzun sözünə qüvvət olaraq deyim ki, əsas, misal üçün, müsabiqənin münsiflər heyətinin müəyyən üzvləri ilə mən kontakta olurdum. Onlar deyirlər ki, təqdim olunan ssenarilərin çoxu zəifdir. O da ondan irəli gəlir ki, məhz kino məmurlarına inam etib. Çünki bu müsabiqədən əvvəl bir neçə kinematografçı vardı ki, mənə müraciət elədi, məsləhət aldı ki, biz qoşulaq mı, yenə əvvəlki kimi olacaq, dedim, mütləq qoşulun. Və sonra belə gördüm ki, onlar əslində könülsüz qoşulmuşlar, ssenariləri başdan sovdu eləmişlər, yazmışlar. Məhz ona görə ki, inam yox idi. Və bir də indi mən çox təəssüf edirəm ki, Arkanın nümayəndələri bugün burada yoxdurlar. İndi mən onları yoxdurlar deyə çox kəskin tənqid etmək istəmirəm. Sadəcə bir şeyi vurğulayım ki, mən onların hesabatlarını oxudum. Çox təəssüf ki, onların hesabatlarının çox az hissəsi birbaşa istehsalatla bağlı idi. Və mən son 3 ildə biz kino ilə bağlı kino məmurları danışır, amma bu yalnız sözdür, biz sözlə qidalanırıq və mən Arkanın fəaliyyətinə o vaxt qiymət verəcəyim ki, bu il heç olmasa 4 ya 5 tam metrajlı bədii film ortaya qoyulsun. Biz görək ki, bu filmlər nədir, keyfiyyəti necədir, əməkdaşlığı necə qurublar, çünki istehsalat müqaviləsi bağlanmış production-lar var ki, o müqavilənin şərtlərindən narazıdırlar, həddən çox konservativ şərtlər var. Ona görə də onların burada yoxdur deyən mən belə necə deyim... Sevda xanım, siz deyirsiniz burada yoxdur və dəfələrlə çevirirsiniz burada yoxdur, amma gəlin bir məsələni dəqiqləşdirək ki, biz onlar burada olsun deyə çalışdıq. Hətta ötən həftənin çərşənbə günündən biz çalışırıq bu mövzunu müzakirə eləmək üçün hazırlaşırıq və onların burada olmama səbəbləri onların öz qərarı. Burada olsunlar deyə biz dəvət eləmişik. Onlar gəlmək istəmirlər. Onlar bugün müzakirəmizdə iştirak eləmək istəmirlər. Çox haqlısınız, Müsailə xanım. Əslində, bir məmur olaraq onların birbaşa borcludur ki, bura gəlsinlər və müzakirəyə qoşulsunlar və öz kinonu necə görürlər, nə iş görürlər ki, onu birbaşa cavab versinlər. Və mən bir bunu da deyim, sonra sözü başqaları danışar. Misal üçün, istehsalat müqaviləsində belə bir bənd var ki, rejissor filmi artıq çəkəndə rejissor ssenarisini təqdim etməlidir və onların Bədii Şurası o ssenaridə istədiyi şeyi təklif verməyi, dəyişdirməyi ixtiyarı var. Yəni, o Bədii Şura kimlərdir? Kimlərdən ibarətdir? Peşəkardırlarmı? Nə qədər obyektiv ola bilərlər? Mühafizəkar subyektiv ola bilərlərmi? Yəni, qərəzli ola bilərlərmi? Çünki biz əvvəlki Bədii Şuralarda da kifayət qədər bu cür subyektiv, heç bir adekvat olmayan mühafizəkarlığına qarşılaşmışıq. O cümlədən, yəni, orada senzuranın baskılarını mən gördüm, hiss elədim. Amma ona görə də yenə də deyirəm.
düşünürəm ki, hər şey nəticədən asılı olacaq. Və bir də bir şey dedim ki, Arkanın hazır ki, rəhbərliyə həddən artıq ləng işləyir, həddən artıq ləng işləyir. Biz kino prosesi baxımından qonşularımıza çox uduzuruq. Özəlliklə də artıq tutaq ki, 44 günlük Qarabağ müharibəsinə bağlı filmlər çəkən, sənədli filmlər çəkən, bədii filmlər çəkən Ermənistana ideoloji baxımından çox uduzuruq. Və kino prodüser Orxan Mərdan studiyamızdadır. Sizə üst tutacaq Orxan bəy. Necəsiniz? Yaxşı olasınız, siz necəsiniz? Yeni filminiz artıq ekranlara çıxdı, ağ pərdə üzərində nümayiş olunur, təbrik eləyirik sizi və bu mərhələdə hansısa çətinliklə üz-üzə qalırsınızmı? Sağ olun dəvətiniz üçün. Yenə Allaha şükür, özümüz yığışmışıq, özümüz deyib özümüzə işləyəcəyik. Yaxşıdır, yeni bir filmimiz çıxıb Səma ilə görüş adlanır. Bizim də dövlətdən fərqli bir özümüzün problemlərimiz var, kino teatrlara. Fürsət yaranmışcan deyim ki, biz hal-hazırda Sinemopolis kino teatrlarında monopolist yanaşmaya görə kinonu göstərməkdən imtina eləmişəm mən şəxsə. Boykot eləmişəm belə deyim. Məncə hal-hazırda burada görmək istədiyimiz qurumlar da bir dəfə boykot olunmağın nə olduğunu bilsələr, bəlkə onlar da öyrənərlər istehsalçı ilə, yaradıcı adamlarla danışmağı və davranmağı. Mən düşünürəm ki, Azərbaycanda belə bir cənnət köşəsi fikirləşək. Dövlət kinoya pul verməyi tərk edib. Bizim dövlətin pulunu bizə verməyə xəsisliyə eləyən, qıymayan adamlardan tamamilə canımız qutarıb. Onlar belə bir yeni bir sistem yaradıblar. Kino inkişaf proqramı tətbiq ediblər. Və o inkişaf proqramının içində vergi güzəştləri var. Saysız hesabsız kino teatrları var. Ondan sonra istəyirsiniz bura arka gəlsin, ya gəlməsin. Çünki bizim onlardan bir asılılığımız olmayacaq. Hər kəs rahatlıqla film istehsal eləyə biləcək. Heç bir Sevdə xanımın dediyi senzuraya məruz qalmadan. Hər kəs istədiyi hekayəsini tamaşaçıya birbaşa çatdırmaq imkanı olacaq. Dolayısıyla belə bir təbii qanun formalaşmış olsa, onda kinoteatrlar üçün də bir baskı formalaşacaq və hər hansı bir kinoteatr özünün gücünü başqa bir formada istehsalçıya tətbiq eləmək məcburiyyətini özündə hiss eləməyəcək. Biz bugün çox istəyirdik ki, siz bildirirsiniz ki, etiraz eləyirsiniz Cinema Plus kinoteatr şəbəkələrinin məhz sizin filmin yayımına gəlməzdir. Bəli, biz bugün istəyirdik müzakirəmizdə Cinema Plus kinoteatrlar şəbəkəsinin rəhbəri Zaur Darabzadənin müzakirədə iştirak eləməsini istəyirdik. Təəssüf ki, o da gələ bilməyəcək. Əhvalatın həqiqəti budur. Həqiqət odur ki, o kinoteatr şəbəkəsi deyir ki, Azərbaycanda bizdən başqa kim filmin biletini 4 manata, 5 manata satırsa, biz onu 9 manata satıb, sənə onların 4 manata həcmində pul ödəyəcək. Biz bu mövzunu 2021-ci ildə Sabaha Saxlamayağın studiyasında müzakirə eləmişdik. Onda ümumiyyətlə götürmürdülər, indi onun formasını dəyişiblər. Amma ondan bir il sonra yenidən müzakirə elədik və bildirildi ki, nəhayət ki, bu sənayədə bir-birlərindən uzaqda iş alınmayacaq deyərək bir anlaşma əldə olunub. Amma çox təəssüf ki, bugün 2024-cü ildə yeni formada problem qabarır. O anlaşmanın da uzun 2 ilə yaxın davasını mən aparmışam, sonra o barışığı da mən təmin eləmişəm. Sonra təbii ki, mən də hər istehsal eləmirəm. Ortada mənim istehsalımın olmadığı dönəmlərdə bir dəyişikliklər olub. Sonra təbii ki, o dəyişikliklər hər hansı bir formada, istənilən cürə istehsalçıya zərər oldu deyə mən onları boykot elədim. Və düşünürəm ki, bu boykotun bütün hallarda bir nəticəsi olacaq. Mənim istədiyim odur ki, istənilən kinoteatr yerli istehsalçı ilə pul bölgüsündə dünya standartları nəyi tələb edir, yəni 50-50-yə bölsün. Kim bileti neçəyə satır, satmağından asılı olmayaraq, hər kinoteatr özünün satış strategiyasını müəyyən edə bilsin. Mən gedib Nizami kinoteatrına... Mən bu yaxınlarda bir yerdə demişəm, təqdimatda demişdim, Nizami kinoteatrı proyektor işləmir. Elə bildilər, mən düşmənəm, amma valla işləmir. Yəni, istəyirsiniz and içim, istəyirsiniz, nə bilim, nə, o da oruçluqdur da, hamı da ağızı oruçludur. Amma billah işləmir. Biz sizə inanırıq. Yəni, mənim bu Nizami kinoteatrın proyektorunun işləyib işləməməyi ilə bağlı çağırışımın nə mənə, nə mənim atama, nə mənim qohum əqrabıma heç bir xeyri yoxdur. Mən proyektor satan da öyləm. Proyektçi oradan məqsəd güdüm, proyektor alım qoyum oraya, üstündə 5-10 manat buldum. Mənim sadə, insani bir mövqeyim var. Mən istəyirəm ki, Azərbaycanın ən müqəddəs kino mərkəzinin proyektoru olsun.
Vallahi ora bilyard klubuna dönəcək birazdan. Orada gəlib yenə bilyard oynayacaqlar. Onu istəmirəm olsun. Mən istəyirəm orada proyektor olsun. Yəni proyektor olmayan Nizami Kino Teatrında bilet 7 manatdır. Sinepolis mənə deyir ki, əgər Nizami 7-yə satırsa, mən sənə 9-da sat, 9-a satsam, sən 7-nin pulunu ödəyəcəm. Qardaş, Nizami 7-yə sata bilir, buna şükür eləmək lazım deyil. İki situasiyada mən Nizami-yə gəlib deyə bilmərəm bunu 9 manata sat. Bu absurddur. Baxın, biz kinomuzun müasir mənzərəsinə nəzər salmaqdan danışırıq və elə də böyük dəqiqələr keçməyib müzakirəmizdə, amma baxırıq ki, nə qədər və müxtəlif problemlər çıxır ortaya. Əyyub bəy, mən istərdim bir qədər əvvəl Əlisa bəy də ssenarist məsələsində, ssenari söhbətindən girdi məsələyə, eyni zamanda Fehruz bəyin də bir fərqli yanaşması var, Orxan bəyin hekayəsini dinlədikcə tamamilə başqa bir problemlər ortaya çıxır. Bir də sizin tərəfdən baxanda, müasir Azərbaycan kinosuna baxdıqda hansı çətinlikləri görürsünüz və bu çətinliklər inkişafımıza necə mane olur? Təşəkkür edirəm dəvətə görə. Kinoya keçməzdən əvvəl bir balada fürsət düşüb, ilk növbədə Azərbaycan xalqını Noruz bayramı münasibəti ilə təbrik eləmək istəyirəm. Qismət olsa bir də Noruz bayramından sonra görüşəcəyik. Və çox gözəl bir anonsla başladıq ki, Cənab Prezident Xankəndində Azərbaycan xalqına müraciətə inşallah eləyəcək, hazırlaşır. Və bu da çox gözəl bir faktdır. Və elə bu belə gözəl faktlarla da kino haqqında danışaq. Ssenaridən başlayır kino, təbii ki, teatr nətər piyesdən başladığı kimi dramaturji materialdan başlayır kino da, teatrda. Və Azərbaycanda nə qədər peşəkar ssenarist var, nə qədər peşəkar rejissor var, bunlar bir-birini tanımalıdırlar yaxından və birgə işləməlidirlər. Çünki ssenaristlə rejissorun işi bərabər olmalıdır. Burada indi səslənir, kinoteatrların problemi səslənir və yaxud da mədəniyyət naziri arkanın problemləri səslənir. Bu tamam bir başqa mövzudur, mənim üçün başqa bir mövzudur. Sadəcə mən bugün nə demək istəyirəm? Azərbaycanda kino rejissorları, tutaq ki, biz hamısının imzasını tanıyırıq. Mən filmlərini izləyirəm, tanıyırıq. Kino rejissorlarının əksəriyyəti bizi ilə, ssenaristlərlə işləmək istəmirlər. Yəni, özləri ssenarini yazıb, özləri çəkmək istəyirlər. Bu, haradasa normal olduğu qədər də biraz qəbul olunmaz bir şeydir. Çünki o kino rejissor öz çəkiliş meydançasına, aktyorla işinə, operatorla işinə cavabdeh olduğu qədər ssenariyə müdaxilə eləyə bilər, ssenaristlə bərabər işləyə bilər. Amma sırf özü ssenari yazıb, özünün işləməyi, bu dünya tarixində, kino tarixində var belə şeyləri. Amma tam özünü doğrultmayan bir şeydir. Yəni, uğurlu mövzular, uğurlu faktlar da var və çox uğurlu faktlar var. Amma Azərbaycanda bu dəqiqə o tendensiyana tam, mən özüm ssenari yazıb, özüm çəkəcəm. Amma özünüz qeyd edirsiniz ki, bu normal da eyni zamanda da qəbul olunmazdır. Hansı hissəsi? Yox, normaldır nəyə görə? Yəni, artıq özünü təsdiq eləmiş elə dünyada da, Azərbaycanda da ki, bir neçə nəfərdə var elə rejissorlar var ki, özləri yazıb, özləri çəkib və müəyyən uğurlara tutar ki, öz konsepsiyasını bilir, nə çəkəcəm, nə təqdim eləyəcəm, bilirlər və bunu işləyirlər. Amma tutaq ki, sənətə təzə gələn uşaqlar var, təzə gələn rejissorlar var, yeni nəfəs var, yeni nəsil var. Onlar biraz peşəkarlarla, ən azından məsləhət üçün, ən azından bir bərabər işləmək üçün, müştərək işləmək üçün, bu mənim belə bir mövzum var. Sən bir peşəkar ssenaristsən də, buna bir Ülviyyə xanımın gözü ilə bax, bir Əyyub müəllimin gözü ilə baxın, görəm bu ssenari necədir, mənim mövzum necədir, bunu təqdim eləmək olar. Siz özünüz müsabiqələrə ssenari təqdim eləmişsinizmi? Mən müsabiqələrə təqdim eləmişəm, Əlisa bəy bilir, mənim bir ssenari mədəniyyət Nazirinin müsabiqəsində o snayper qalib də gəldi. Bundan qabaqki, Adil bəydən qabaqki Anar müəllimin dövründə də, Əbifəz müəllimin dövründə qalib gəlmişdi. Anar müəllimin dövründə qanararını aldıq. Anar müəllimin dövründə qanararı aldıq. Bu ölənə qədər ssenarimdə bu son müsabiqəyə prodüsör mərkəzi tərəfindən təqdim olunmuşdu. Mənim sonra xəbərim çatdı, xəbər gəldi mənə çatdı ki, Münsiflər Heyətinin bir neçə üzvü ssenarini tərifləyi, dəstəkləyib, amma nəsəsə çəkilişə pul ayırmağa qoyublar qırağa ki, özlər prodüsör mərkəzi özü pul tapıb çəksə daha yaxşı olar. Yəni o da başqa bir mövzudur. Məncə ssenaristlər var, ssenarilər var, sadəcə onları rejissorlarla və yaxud da mədəniyyət naziri arka nəsə bir layihə, nəsə bir hansısa bir mövzuda bir müsahibə təşkil edirsə, mütləq peşəkar ssenaristlərlə əlaqəyə girməlidirlər. Və onların sifariş onlara verilməlidir. Çünki, bilirsiniz, mən tutaq ki, sifariş olmadan,
Qarabağ mövzusunda bir sifariş var konkret olarak. Hansısa Mədəniyyət Naziri bunu dünyada elədir də. Yəni rejissor çağırır, prodüser çağırır, Ülviyyə xanım çağırır, Əyyub müəllimi çağırır və yaxud bir başqası Məmməd Həsəni çağırır deyir ki, belə bir mövzu var. İmkan varsa bax hazırlamışıq bunu belə deyir. Belə bir şey istəyir. Yoxdur. Yoxdur. Necə yoxdur? Bütün prodüser mərkəzləri prodüser mərkəzləri sifariş vermirlər axı. Bizim ümidimiz qalıb Mədəniyyət Nazirliyinin arxanın elan edəcəyi. Mən üzr istəyirəm. Mövzuna bax. Prodüser mərkəzi hər hansısa bir mövzuda, bax hər hansısa bir rejissor hər hansısa bir mövzuda bir kino təşkilatı, Azərbaycan film tutar ki, hər hansısa bir mövzuda film çəkmək istəyir. Hər hansısa mövzu var ortalıqda var. Mədəniyyət Naziri də ona pul ayırmaq istəyir. Rejissor var, pul var, ssenarist yoxdur. Özləri başlayırlar, yəni özləri başlayırlar, yazmağı özləri də çəkirlər. Çox üzr istəyirəm, fürsətdən istifadə edirəm. Aprel ayının 5-də mən bir müsabiqə elan eləyəcəm. Biraz böyük səslənir, amma eləyəcəm. Mən 44 günlük müharibə ilə bağlı. Bəli. İlkin qonorarı 5000 manatdır. Və müsabiqədə qalib gəlmiş film sentyabr, oktyabr aylarında istehsala buraxılacaq. Neçə dəqiqə? Tam metrajlı. Tam metrajlı bədii film. İlkin qonorarı 5000 manat olacaq. 44 günlük müharibə kim olacaq? Vallahi hər yer müsiflər heyəti yoxdur. Elə özdə özümüz yazan məsələlərdən biri odur. Amma müddət də azdır Xan bəy. Yəni mən filmin 5-ini elə bilin ki, mən və 4-5 nəfər adam seçəcəyəm. Məqsədən müddət nə qədər olacaq? 2 ay. Vaxt az olacaq deyə mən bir məsələyə aydınlıq gətirmək istəyirəm. Buyurun, Ülviyyə xanım, bayaqları Şehnaz müəllim qeyd elədi ki, Arikanın elan elədiyi müsabiqədə o müsif heyəti kimi iştirak edib. Bəli, mənim ağalı layihəmi Fehruz müəllim, mən heç də zəif hesab eləmirəm. Mən orada böyük əksəriyyəti dediniz. Mən şəxsən özüm yazdığıma görə demirəm, mənim elə bil ki, 44 günlük vətən müharibəsi və o birinci və ikinci Qarabağ müharibəsi böyük qayıdışla bağlı bir kino layihə var Ağalı. Yəni bir şəhid anasının bir hekayəsidir. Onun üzərindən böyük bir layihə. Allah şahidi Fehruz müəllim də oxuyub və bir yaxdar deyəndə ki, böyük əksəriyyəti mən şəxsən bilmirəm o böyük əksəriyyətində hesab edirsiniz yoxsa yox. Mən şəxsən yəni razılaşmırsınız siz Fehruz müəllim. Mən razılaşmıram təbii. Və nə yaxşı ki, Arika və istehsal yəni keçməyən müsabiqədən keçməyən, yəni münsiflərin seçmədiyi kino layihələri üçün də bir komissiya ayırıblar, yəni bir şeydə. Və orada dünya şöhrətli Türkiyədən Semih Kaplanoğlunu dəvət eləmişdilər və nə yaxşı ki, onu dəvət elədilər və o, bildiyiniz kimi də Semih Kaplanoğlu şəxsən mənim ağalı layihəmə böyük bir oxuyub bəyənib. Yəni, bu müsabiqə ümumiyyətlə zövq məsələsidir. Onun zövqünə oxşuyub. Və Allah şahid, mən defaktlar var da. İctimai televiziyanın səhər proqramında deyib, ondan sonra Yunis Əmre İnstitutunda bu layihə haqqında danışıb. Yəni, öz fikirləri müsbətdir. Və biz də şəxsən gözləyirik ki, indi apellyasiyanın cavabları necə olacaq? Çünki biz həmin o ARKA özünün də bir apellyasiya komissiyası var. Və orada biz indi gözləyirik ki, onun cavabı necə olacaq ki, bu istehsalata buraxılsın. Mən deyim, ürəyim partlayacaq. Mən evin ərköyün uşağına dönürəm yavaş-yavaş. Yəni, məncə azərbaycanlı ssenaristlərin, azərbaycanlı dramaturqların, azərbaycanlı ədəbiyyat işçilərinin yazdığı hekayəni Semih Kaplanoğlu hələ öz oraya qədər çatmayıb ki, oxusun və desin ki, bunlar yaxşı yazmışdılar. İndi, siz başa düşün, əməni. Yox, bilirsiniz necə? Müzakirəmiz davam edəcək, müzakirəmiz davam edəcək. İndi qısa bir aramız var, qısa aradan sonra studiyamıza müzakirəmizə davam edəcəyik. Televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Bütün ölkəmizdə bayram ap havası var. Çünki biz artıq baharı qarşılayacağımız, Novruz bayramını qeyd eləyəcəyimiz bir həftəyə qədəm qoymuşuq. Və bizim üçün çox tarixi andı ki, artıq 4-cü ildir ki, biz Novruz tonqalımızı Qarabağda yandırırıq. Və bugün Ali Baş Komandan Azərbaycan Prezidenti İlham Əliyev Xankəndinin Zəfər Meydanında Novruz tonqalını alovlandırıb və Azərbaycan xalqına müraciət eləyib, Novruz bayramı münasibəti ilə təbrik eləyib.
Yaxınlaşan dəqiqələrdə İctimai Televiziyanın efirindən həmin möhtəşəm tarixi anları, qürur yaşadan anları birlikdə izləyəcəyik. İndi isə sabaha saxlamayan studiyasında müzakirəmiz davam edir. Fehruz bəy, sizə üst tutacaq. Sizin fikirlərinizlə Ülviyyə xanım razılaşmır. Ülviyyə xanım məsələsinə doğrusu desəm toxunmaq istəmirəm. Yəni o burada biraz fərdiçilik məsələsi var. Ülviyyə xanımın öz fərdi fikrini bildirdi. Mən müsbət olaraq oradakı abhavanı açıqladım ki, yetərincə işlərin böyük əksəriyyəti zəif idi, amma məsələ bu deyil. Məsələ Azərbaycan kinosundakı bir qorxaqlıqdır. Başa düşürsünüz mü? Ülviyyə xanım bir yaxşı bir misal çəkdi. Dedi ki, ekspert gəldi ssenarinin inkişafına, münsiflər heyəti təyin olundu. Ondan sonra bir dənə ssenarilərin təsdiq olunması üçün də bir qurum hansının yaradıldı dedi. Apellyasiya məsələsi yaradıldı, dalınca da bədii şura yaradıldı. Yəni biz artıq balaca bir dənə müsabiqəniyim, bir 5 dənə artıq yana məsələsin ortalığa çıxartdıq. Yəni Azərbaycan kinosunda məhz düşünürəm ki, bax bu 5 komissiyanın, 5 hansısa bir toplum olan, yəni bir insanların bir yerə toplaşdığı həmin komissiyanı deyək də, onun yaradılmasının səbəbi qorxaqlıqdır. Hələ jürilərdən sonra bizdə orada Aqsaqqallar Şurası da vardı ki, o artıq münsiflər heyətinin, necə deyirlər, o verdiyi qərarların 2 dənə layihəni onlar çıxartdılar, 2 dənə layihəni də təzindən... Çox maraqlı, Aqsaqqallar Şurası hansı meyarlarla? Mən onu Aqsaqqallar orada deyəsən... Rəsmi adı Aqsaqqallar Şuradır, deyəsən, Bədii Şura. Yox, Bədii Şura deyildi. Onun adı, mənə gəlsin, səhv eləmirəmsə, Bədii Şura ayrı idi. Bədii Şuranın sayı azdı, o məncə ekspert şurası idi. Ekspert şurası. Çünki onun rəsmi adı... Telekanalların rəhbərləri olan. Bəli, telekanalların rəhbərlərindən tutmuş, orada bizim yaşlı insanlar idi və mən bir şeyə sevindim ki, bizim yaşlı mütəxəssislərimiz həmin o pitching zamanı bütün layihələri gözdən keçirirdilər. Və ona görə ola bilsin ki, onların o yaş məsələsinə görə Aqsaqqallar Şurası, yəni şuraların sayı yetərincə idi. Ortalıqda 11 qısa metraj sənətli bədii filmin istehsalı üçün 11 layihə təsdiq olundu. Amma 11 layihənin demək olar ki, 6 və 5 şurası var idi. Başa düşdünüzmü? Yəni bu o deməkdir ki, biz qorxuruq qərar verməyə. Siz bunu maniyyə hesab edirsiniz. Necə? Siz bunu maniyyə hesab edirsiniz. Maniyyə əlbəttə ki, yəni bir layihənin təsdiq olunması üçün niyə 5 dənə şuradan keçirməlidir? Bir kino dir yazmaq bir dərddir də, belə deyək ki, yəni bunun böyük bir ağır bir prosesdir. Yəni yazmaq özü ağır bir prosesdir. Yəni mən şükür Allaha ki, bir ssenarist olaraq, yəni ki, o yazı prosesindən bir mənəvi dəstəyim var. O da mənim çalışdığım Dövlət Televiziyası, Azərbaycan Televiziyasının rəhbərliyi idi ki, mənə şərait yaradıblar. Sağ olsunlar ki, mən belə bir ssenari, yəni özümü ssenarist kimi ifadə eləyə bilim. Amma dərd o dərddir ki, əzizim, biz istehsalata keçmək üçün müsabiqə və müsabiqənin bir həyəcanı, ondan sonra yəni bir, necə maliyyələr tapılacaq, bax, dərd onun dərdidir. Yəni, məsələ ondan danışırıq ki, o istehsalata gedən yolun olaraq, üzərində 6 dənə komissiya var. O qədər bir çətinliydi ki, yazmaq gözəldir. Yəni, doğrudan da mənim şəxsən, mənim mənəvi dəstəyim var. Amma bax, bizim bu ağır layihəsi üçün də texniki dəstəyimiz də var. Sadəcə maliyyə yoxdur ki, onu necəsə o yəni ki, üzə çıxarda. Maliyyə üçün bax, müsabiqədən keçməniz lazım. Keçmək üçün də biz indi qalmışıq, belə yalvarırıq. Bütün günü Allaha yalvarırıq ki, keçsin filmimiz. Buyurun, fikrinizi tamamlayın. Əyyub bəyin sonra sizə sual var. Mən təklif edirəm ki, mən təklif edirəm ki, bizim əgər Novruz tonqalı mövzusu verilişin əvvəlindən ortaya atıldı və yəni mənim üçün Novruz çox əziz bir bayramlardan biri. Kinodakı cəsarətsizliyimizi və qorxaqlığımızı o tonqalın üstündən atlandıqca deyirik. Yəni getsin, pis fikirlərimiz getsin, yaxşı fikirlər. O cəsarətsizlik və qorxaqlığı o tonqalın üstündə bu il heç olmasa yandırağın, gələnlə qalmasın olar. Məsələn, buyurun Əyyub bəy. Çox yaxşı arzudur. Mən həmişə bu müsabiqələr keçəndə ssenarilərin anonim təqdimə, yəni müəllifin anonim olduğunu görmüşdük də. Bu müsabiqədə elə bir şey yox, olmadı və çox pis fakt idi bu, çox pis fakt idi. Çünki o müsahibədə iştirak eləyən jürilərin, müsiflər heyətinin imzaları olan simpatiyasından asılı olaraq o ssenarilərin qəbul olunması bir süzgəcdən keçən bir prosedur var. Çox acınacaqlı prosedurdur bu. Mən xahiş edirəm, burada Kino İttifaqının nümayəndəsi oturub, burada rejissorlar oturub, Sevda xanım idarə heyəti
heyətin üzvüdür, siz özünüz idarə heyətin üzvüsünüz, səhv eləmirəmsə də siz də deyəsən. Yox, mən münsüllər heyətindəyim. Aydındır. Yəni mən sizdən çox xahiş edirəm, müsabiqələrin mütləq anonim keçirilməsini təmin eləməyə çalışmaq lazımdır. Müəlliflər olmasın, müəlliflərin imzası kodla ən sonda bilinsin. Normal qaydalarda bilinsin. Normal qaydalarda belədir. Bu müsabiqənin uğursuz alınmağının bir səbəbləri də budur ki, orada imzalar var idi. Suxan, ola bilər. Niyə yox idi? Bax onu bilmirəm. Yəni sualı sizə ona görə vermək istəyirəm. Sizcə niyə anonim təqdim olunmamış ssenarilər? Gəlin tərcümə edin. Nəsə deyim də, axı kino layihəsi təqdim olunur. Kino layihəsi təqdim olunur. Gəlin bir-birimizi dinləyək dostlar. Yəni kino layihəsində necə olur? Yəni bir layihənin simetasından tutmuş, ssenaristi kimdir, rejissoru kimdir, prodüseri kimdir? Bütün bunlar büdcəsi ayrılır, yəni büdcə hesablanır. Ondan sonra bir şirkətin, yəni kino şirkəti təqdim eləyir. Mən ssenarist olaraq... Mən indi ssenari müsabiqəsində öyrəm. Şirkət istehsal müsabiqəsində. Çox özür istəyirəm. Bu qorxaqlıq da, bu nə bilim, dövlətin pul vermək istəməməyi də, dövlətin puluna hansısa bir məmurların qorxaraq risk eləyib, xərcləmək riskinə girməməyinə, çünki onları da yoxlayırlar falan. Bu bir siz nə yoxsuyur? Evin kişisinin pulu çoxdur, qızına vermək üçün bu üçün qohum əqrabasından məşvərət edir. Pul yiyəsi odur, o pulu istədiyi kimi də verəcək, istəməyəndə verməyəcək. Məsələ zatən buradan başlayır. Biz onlarla, bütün istehsalçılar, bir dəfə oturub qabaq-qabağa, lap yüksək instansiyalar səviyyəsində, lap, nə bilim, hamımız yığışaq ki, məsə xayiş eləyək, məktub yazaq, nəsə eləyək, onlara başa salaq ki, bizə dilənçi payı lazımdır. Bu adamların heç biri dilənçi deyirlər. Onlar sənətçidirlər. Yaza bilirlər, düşünə bilirlər, fikirləşə bilirlər, öz arzularını saatlarla çağıza köçürtməkdən, təmbəllik eləmədən, nəticəsinin nə olmağını bilmədən, pul verəcəklər, verməyəcəklər. O, onun əvəzində gelib bir dənə marketdə işləsə, 800 manat pul olacaq minimum. Amma onu eləmir, gözünün nurunu çökür, yazır, sonra gətirir onu, hələ ssenaristdən danışıram, qapı-qapı düşüb dilənçi döyülür. Təbii, doğru deyirsiniz Orxan müəllim. Bilirsiniz nədir məsələ? Çox üzr istəyirəm, mən ülke xayiş edirəm. Dövlət əlindəki 6 milyonu, 7 milyonu hər il hər təzə düzəltdiyi quruma verib, sonra o qurumdakı adamlar, ay Allah biz bu pulu neyin yeri, hara verəcək həyacanı ilə təzdən dala dövlətə qaytarmaqdansa, bir dəfə desin ki, bunu infrastruktura xərcləyin, bunu sistemə xərcləyin, bunu bir qanuna xərcləyin, bunu bir strukturlaşdırın, hamımızdan soruşun, onsuz da 3 ildə kino çəkən yoxdur, ki, 1-2 ildə kino çəkən olmasa dövlət tərəfindən dünya dağılmayacaq, onsuz da 3 ildə dağılmır, elə hamı həyacanla müsabiqəyə gedir, qayıdır, ortada bir şey yox. Yəni, 1-2 ildə bu pulu bir şeyə xərcləsinlər, təyin eləsinlər. 12 milyon Azərbaycandakı bütün kino işçilərinin bir il ərzində dayanmadan işləməyinə biz nə qədər bəs edirik? Balaca pul da öyle, biz maksimum 500-600 nəfərik də, 1000 nəfər. Heç mən özümü çıxıram, mən bunlara aidiyyatım yoxdur. 999 nəfər adamın hamısı kino istehsalında il ərzində dayanmadan iştirak eləyə bilər o məbləğə. Amma biz siz necədir? Nə edəcəklərə görə 5-10 dənə müsabiqə keçirilsin, 5-10 müsabiqədən 4 dənə yaxşı özlərinin inandığı hekayə çıxartsınlar, milyon yarımı versinlər ona, 6 milyon, 4 dənə də kino olsun, sonra nə olacaq, kino nə qədər inkişaf edəcək? Yenə Ülviyyə senari yazmadı, yenə Feyruz festival eləmədi, yenə Orxan kino çəkmədi, nə oldu yenə? Yenə 5-6 nəfərdən ikisi zatən axsaq qaldı, biri Vaqif müəllimdir, birində kimsə qoşacaqlar yanına. Yəni, bu 6 milyonun mütləq şəkildə bir payidarı var, yəni bu ola bilməz ki, 6 milyon var, nə qədər müsabiq edirsə, elə kimin qabağında, yəni mən özümü təsəvvür edirəm, oturmuşam məmuram, kimə nə qədər imtina eləyə biləcəm? Oktay müəllimə imtina eləyəcəm, Vaqif müəllimə imtina eləyəcəm, Əyyub müəllim axsaqqalımdır, ona imtina eləyəcəm, yəni nə qədər adama imtina eləyəcəm? Kiməsə güzəşt eləmək məcburiyyətindəyəm, bax, məmuru da qınayır, qəyəla, amma o pulu məmura verməklə, məsələn, zatın oradan köşünü xarab edirik, sistem qursunlar, əzizim. Geçsinlər ölkənin hər yerində kinoteatr tiksinlər, gələk vergiyə yalvaraq gəl, 3 il bizə dəymə, valla 3 il vergi bizə dəyməsin, mən əmin eləyirəm ki, eləməsəm, nə bilməyə, çıxın burada oynayım sizin üçün, cəzam olsun. Ya da acıman eləyim. Yəni, 3 il vergi azad olunsa kino sahəsi, hamı bir mənalı şəkildə kino çəkəcək, hamının evində instituta hazırlaşmaq vaxtı çatan valideyn, evladını hüquqa polisə göndərməyəcək, deyəcək ki, bunlar elə bütün günü oynayırlar özləri üçün aydı. Bunlar çox yaxşı yaşayırlar və biz dayanmadan bugünə qədər itirdiyimiz istedadlı
adamları hansılar ki, hüquqşünaslar, polislər, amma onlar çox yaxşı istedadlı senarist ola bilərdilər, rejissor ola bilərdilər, aktor. Onlara da yavaş-yavaş bu sahəyə qaytaracaq. Və bizim yaxşı bir dənə imkanlı, elitar bir kino camiyəsi əmələ gələcək. Hamısının maşını olacaq, hamısı həyata başqa cür baxmağı bacaracaq. Və bir senarist öz kefi ilə 3 ildə bir dənə ssenari yazacaq və deyəcək ki, onsuz da mən buna 100 min pul alıram, misal, 150 min pul alıram. Maşın olmasın, tıxac çoxdur şəhərdə. Taksi ilə gedərlər. Sevda xanım, Orxan bəyin təklifləri barədə nə düşünürsünüz? Əslində, aşağı-yuxarı burada deyilən bütün iradlara qoşuluram. Demək olar ki, hamısına razıyam. Bayaq Orxan dedi ki, yəni heç olmasa o pulu, yəni sistemə faydalı bir şeyə xərcləsinlər. Mən xatırlayıram ki, bundan öncəki Mədəniyyət Nazirinin rəhbərliyi dövründə əzizimiz Rüfət Həsənovun kino məmuru olduğu dönəmdə pulun xeyli hissəsi xərcləməmişdi. Halbuki onu daha faydalı bir işə xərcləyə bilərdi, onu qaytarmışdım büdcəyə. Getdim Rüfətə, büdcəyə kinoteatr açaq qulaq asmaq. Yəni, doğrudan da bunu sistemə xərcləmək olar, orqanik, təşkilatı baxımdan faydalı nəsə qurmaq olar. Amma mən bilmirəm. Mənə elə gəlir ki, ümumiyyətlə, kino məmurlarımızın biraz da strateji düşüncəsi yoxdur kino ilə bağlı. Yəni, kinoya bilirsiniz necə baxılır, düz baxılır. Mən sizə bir şey deyim, bugün indi tələb olunan məmurlardan nədir, dil bilgisi olsun, xaricdə təhsil alsın və s. Dil bilgisi ilə heç nə olmur. Birinci növbədə xalqın dilini bilmək lazımdır. İkinci, kino camiyəsinin dilini bilmək lazımdır. Kino məmurlarının kino camiyəsi ilə kontaktı yoxdur, ünsiyyəti yoxdur. Bugünkü arka kino ocağı olmalıdır, ocaq olmalıdır. Bax, bayaq Əyyub müəllim şikayətlənir ki, kontakt lazımdır da rejissorlar və çox haqlıdır. Sovet dönəmində ədəbiyyatla kino, rəssamlıq, bir münasibət var idi. Arka həm də bu funksiyanı yerinə yetirməlidir. Yəni, o qapı hər kəsin üzərinə açıq olmalıdır. Misal üçün, tədbir keçirirlər, mən oxuyuram mediadan ki, tədbir keçiriblər, arka keçirib və orada müxtəlif kino adamları dəvət ediblər, kino yazarlarını dəvət ediblər, kino tənqidçiləri yoxdur. Mən yoxam, Aygün yoxdur, Aliyə yoxdur, Hacı Səfərov yoxdur. Niyə dəvət eləmirsiniz, nədən qorxursunuz ki? Yəni, sanki ünsiyyət modelini qura bilmirlər. Və bir də önəmli olan odur ki, strateji düşüncə yoxdur. Mən indi Azərbaycan Kinematografçılar İttifaqının sifarişi ilə bir araşdırma edirəm. Ermənistan kinosu ilə bağlı ki, orada necə qurulub da? Orada çox orqanik şəkildə qurulub. Xarici fondlarla əla işləyirlər. Baxın, mən sizə bir misal deyim. Yaxınlarda bildiniz də bu erməni qızı İtfada mükafat aldı və belə bir şərhlər oxudum ki, onun mükafat almasını bizim biraz əsəbləşdilər, yararcı adamların üzərinə yıxılar ki, telefonla çəkin, də siz də telefonla çəkin, gedin mükafat alın. Elə deyil, elə nüfuzlu festival var ki, sənin ölkənin, sənin Mədəniyyət Nazirliyinin onunla bir hekayəsi olmalıdır, davamlı siyasət olmalıdır. İtfa ilk dəfə 8-ci ildə yarananda onun ilk qaliblərindən biri erməni rejissoru olub. 2007-ci ildə erməni rejissoru orada əsas mükafatlarından birindən nominant olub. İTVA-nın festivalının direktoru Ermənistanda keçirilən Qızıl Ərik festivalının jürisinə daxil olub. Yəni, bu və onların məşhur rejissoru var, Peleşyan. O, dünya kinosuna verdiyi tövbələrə görə İTVA-da mükafat alıb. Yəni, bu elə-belə bir şey deyil. Yəni, o qız orada gedib birdən-birə mükafat almayıb. Bu, Ermənistanın beynəlxalq fonlarla, festivallarla işlədiyi ardıcıl siyasətinin nəticəsidir. Və o, telefona çəkib onun o post-production məsələsinə Ermənistan Milli Kino Mərkəzi dəstək verib. Ora gedib gəlməsinə Milli Kino Mərkəzi dəstək verib. Amma bizdə indi-indi hələ post-production-la bağlı arka müsabiqə elan edilib. Çox gecikmiş bir müsabiqədir. Bunu arka fəaliyyətə başlayan kimi elan eləməlidir. Yəni, yenə dediyim kimi, strateji düşüncə yoxdur və həddən artıq ləngişliyirlər. Biz istəyirdik ki, bugün Sabah Saxlama studiyasında məhz adiyyəti qurumlar Mədəniyyət Nazirliyi ilə iştirak edilsin. Çünki səslənən fikirlər bir istiqamətli gedir və səslənən suallara, fikirlərə, hətta müəyyən mənada həmin o iddialara biz cavab ala bilmirik. Təəssüflər olsun ki, biz bir neçə gün əvvəl məhz bazar ertəsi 18 mart tarixində Sabah Saxlama studiyasında Azərbaycan kinosundan danışdığımızı Mədəniyyət Nazirliyinə xəbər vermişdik. Hətta onlar ilk əvvəldə qeyd etmişdilər ki, 2 nəfərlə, 3 nəfərlə iştirak etmişdilər. Hətta arxadan bizim həmkarımız Orxan Fikrətoğlunun da burada iştirakı gözlənilir. Lakin bu gün
saat 16:00'da yekun cevap bu oldu ki, müzakirədə Mədəniyyət Nazirliyi arkadan heç kim iştirak etməyəcək. Biz buna sadəcə olaraq təəssüflənirik və bu da bizim müəyyən mənada müzakirəmizə aidiyyatı qurumların bəlkə də bir münasibətidir. Təəssüf, amma əminik ki, müzakirəmizi izləyirlər. Əgər indi canlı olaraq izləmirlərsə də YouTube üzərindən izləyəcəklər və istəyərdik ki, bununla bağlı biz müzakirəmizi davam etdirək. Təbii ki, onlara da salam göndərərək, qarşıdan gələn Novruz bayramlarını təbrik eləyərək müzakirəmizi davam etdiririk. Əlisa bəy, sizə üst tutacaq. Baxın, Orxan bəy təklif eləyir ki, dövlətdən bu qədər vəsait ayrılır film çəkmək üçün. Bir 4 filmin puludur. O 4 filmi çəkmək, onu hər dəfə ayrı-ayrı kino sənayesinin ayrı-ayrı istiqamətlərinin inkişafına ayıraq. Amma illərcə bu vəsait filmin çəkilməsi üçün ayrılıb. Yəni, təyinatı üzrə xərclənməsinə nə mani olur? Axı, biz hər dəfə deyəndə ki, bu dəfə kinoteatra xərcləyək, bu dəfə texnikanın alınmasına xərcləyək və s. və yalaxır. Biz yenə kinodan yayınırıq, biz yenə təyinatı üzrə xərclənmədən yayınırıq və sanki ortaya bəhanələr çıxır. Necə eləməli? Birinci 6 milyona 4 dənə film yox, 15 dənə film çəkmək olar və 15 dənə film mütləq çəkilməlidir. Çəkilmirsə, deməli, bu full düzgün xərclənilmir. Yəni, bizim hədəfimiz istehsalın həcminin artması olmalıdır. Bu pul bir mənalı filmin çəkilməyinə xərclənməlidir. Bəli, bir mənalı çəkildir. Mən Orxan bəy, kinoteatrların sayını həmişə qeyd edir. Təbii ki, Azərbaycandakı əhalinin sayına görə, Avropa standartlarına görə kinoteatrların sayı bir 5 dəfə çox olmalıdır. Amma hələ olanı da doldura bilməmişik. Əsas hədəflərimizdən də biri, mən deyirəm, mənim gözümdə bunu şey eləmişəm, 300 min bilet. Yəni, biz bu 300 min bilet satışına çatmalıyıq. Azərbaycan filmi 300 minə çatmalıdır. Bu, nizami kinoteatr məsələsi qaldırdı. Bu, çox vacib məsələdir. Çünki o, özəl məsələ deyil, o, dövlət məsələsidir. Və yeri gəlmiş, nizami kinoteatr rəhbəri təyin olunmalıdır və nizami kinoteatr Azərbaycan kinoteatrının dostuna çevrilməlidir. O bizlər 50% götürəndə, o 30% götürməlidir ki, bəlkə onlar da məcbur olsun faizi salsınlar aşağı. Yəni, nizami kinoteatrı Azərbaycan kinosunun dostu deyil. Orada Azərbaycan kinoları göstərilmir, az göstərilir, komersiya filmləri az göstərilir, hələ komersiya kinoteatrların faizi kimi göstərilir. Yəni, onlar Azərbaycan kinosunun dostu siyasətində olub, özəl kinoteatr şəbəkələrə məcbur eləməlidirlər endirimlərə. Yəni, ona görə mən dövlətin ayrıldığı vəsaitə birbaşa ancaq istehsalata xərclənməlidir və ən azı 15 film olmalıdır, orta büdcət 150-300 min büdcətlə. Yəni, bu Azərbaycan kinosu normal büdcətdir. Məsələn, bir dənə rejissor, bir dənə şedevr gətirirsək ki, bir dənə film çəkək və yaxud da ki, 10 dənə orta film çəkək. 10 dənə orta film çəkilməlidir. O bir dənə şedevr 6 milyonluq çəkilməlidir. Say artmalıdır, işçi yerləri artmalıdır. Primörlər, gamesilər, ərbəsətlər, hamı sənayistlər yaza-yaza ölgənir. Yəni, kinomuza bu saat kəmiyyət lazımdır. Əlisa Məli, bu hazırda tamaşaçı bizi izləyir. Biz baxdıq ki, əlimizdə maliyyə də var. Təyinatuz da xərclənmir, hətta yeridən qayıdır dövlətə. Bəli. Senaristlər də var, rejissorlar da var. Yaxşı, filmimiz niyə yoxdur? Hamı var. Yəni, baxırıq ki, hər şey var. Yəni, senaristlər bildirirlər, yazılır. Tamaşaçı da var. Çünki bizim tamaşaçı da milli filmləri sevir. Festivallar üçün gedmək, yəni, festivallar yerindədir. Hər şey yerində, amma film üçün. Sistem yoxdur, bilirsiniz. Amma bir qorxaqlıq ifadəsini işlədir. Yəni, deyilir 6 milyon, 7 milyon maliyyə də var. Maliyyə də arılır, maliyyə də büdcəyə qaytarılır təzədən. Yəni, maliyyə də var. Mən niyə dövlət tərəfindən çəkmə 180 milyon 30 illik büdcəsi olan kinonun vəziyyətinə baxdıq. 30 il ayrılmayıb. Orada 30 il tam ayrılmayıb. Onlar neçə il olar? 20 il olsun. Nə qədər? 100 milyon olsun. 12 milyona düşən büdcə. 15 il. Dostlar, bir-birimizi dinləyək lütfən. Olsun 100 milyon. Yaxşı, hə. 100 milyonu olmuş, 15 il ərzində 100 milyon pula malik olmuş Azərbaycan kinosunun təyinatı üzrə istehsala ayrılmış Azərbaycan kinosunun vəziyyəti deyə burada oturmuşuq dərdləşir. Yenə eyni şeydir. Bu hara gedəcək? Bunun axırı nə olacaq? Bunlar bizə pul vermədilər. Pul verəndə də eyni şeydir. Mən üzr istəyirəm. 5 il bundan əvvəl nazirlik pul verirdi. Onda da 6 milyonu dövlətə qaytarmırdılar ki. Onda da Şahbaşara kinostudiya çəkirdi. Nə bilim, Mədəniyyət Nazirliyindən hər il film çəkilirdi. Yenə eyni şeydir. Biz dediyimiz həmin o bir yana festivallarda istədiyimiz nəticəni əldə etmirdik. Əzizim, yəni onda da problem qalıb yerində. Pul veriləndə Müşfiq Atamova deyirdilər ki, hətta baba ağzına gələn adama çəkdirir. İndi pul verilmir. Yenə ki, məsələn, məğz o da öyl. Pul verəndə də dərddik, verməyəndə də dərddik. Çünki pul verən tərəf həmişə haqlıdır. Bizim pul verən tərəflə də bağlı problemdir. Qəs puldan imtina nə eləyin? Qoyun sistem tətbiq eləsinlər. Azərbaycan kinosuna danışırıq, əziz tamaşaçılar. Suallar çoxdur. Qısa aradan sonra həmin o sualları yenidən cavab axtarmağa çalışacağıq.
Bəyin oğurlanması filmini deyildiyi kimi bu kino ki var, çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Elə biz də bugün sabah saxlama studiyasında qəliz və vacib məsələlərdən danışırıq. Kinomuzda mənzərə necədir sualını vermişik və elə bir qədər əvvəl Sevda xanım bu sualı biz Orxan bəy danışarkən səsləndirdim. Baxın, maliyyəmiz də var, ssenarimiz də var, ədəbiyyat da işləyir, rejissorlar da işləyir, istək də var. Tamaşaçı da var, o da film istəyir. Maliyyə də var, ən böyük çətinlik həmin o maliyyədədirsə əgər. O zaman filmimiz niyə yoxdur? Bu sualı sizdən də cavab istəyirik. Elə bayaq qeyd etdilər, sistem yoxdur yəni. Və niyə sistem yoxdur və bu sistemin olması üçün biz nə etməliyik? Bayaq Orxan maraqlı bir fikir səsləndirdi ki, boykot etmək lazımdır. Və sizə deyim ki, Gürcüstanda, Gürcüstan kino mərkəzində, o bilirsiniz ki, çox yaxşı fəaliyyət göstərirdi. Amma son bir ildə səhv eləmirəmsə, onlar müsabiqələri qeyri-obyektiv keçirdiyi üçün bütün Gürcüstan kinematografçıları Gürcüstan kino mərkəzini boykot ediblər. Eyni şey səhv eləmirəmsə, Qazaxıstanda da baş verib. Niyəsə bu keçmiş sovet ölkələrində belə bir tendensiya. Mədəniyyət Nazirliyi də bizim müzakirəmizi boykot edib. Bəli, ona görə mən düşünürəm ki, Azərbaycan kinematoqrafçıları boykot etməlidirlər. Çünki bizdə belədir ki, biraz da peşə birliyi yoxdur, təəssübkeşlik yoxdur. Məsəl üçün, əvvəllər də belə olub ki, ta ki, hansısa rejissorun ssenarisi keçirdisə, yəni o maraqları naminə susurdu. Amma maraqlarını tapdalayanda o başlayırdı danışmağa. Ona görə düşünürəm ki, burada bir həmrəylik lazımdır ki, çünki Sovet dönəmində də ümumiyyətlə kino şöbəsi, yəni Mədəniyyət Nazirliyinə ayrıydı. Azərbaycan kinematoqrafçılar itfaqı böyük bir gücüdür, təsir göstərirdi, birbaşa düzdür mərkəzi komitə ilə işləyirdi. Ayrıca bir gücüdür və o təsir göstərə bilirdi. Mən düşünürəm ki, bizdə həm kino təşkilatları, həm kinematoqrafçılar itfaqı, həm Orxan bəy də yeni təşkilat yaradır, onun təşkilatı. Biz əməkdaşlıq edərək bütün prodüsorla gildiyası fərqi yoxdur. Bir qərar qəbul etməliyik və təzyiq göstərməliyik ki, sözün yaxşı mənasında ki, bu ümumi işin xeyrinə olsun və onlar nəsə hərəkətə keçsinlər ki, heç olmasa bu il bir 4-5 film istehsal olunsun. Yəni mən bu yerlərdə istehsal eləyəcəm. Mən bir dənə sual vermək istəyirəm. Sevda xanım, sizcə Azərbaycan kinosu neçə faiz dövlətdən asılı olmalıdır? Sizcə proqnoz nədir? Yəni 100% mi dövlətdən asılı olmalıdır? Yəni bütün çəkilən filmlərin bütün maliyyəsini dövlət ayırmalıdır. Normalda 40%, 30% olsa deməli bazar normaldır. Dövlət 30%, 40% dəstəkləsə, yəni 70% ildə keçən 17 film çəkilib, ildə 30 film çəkilsə, onunu dövlət versin, festival, elitar belə. Qalanı özəl sektor. Aydındır. Bəli, yerdə qalan tutaq ki 30%, 40%, 50%. Bax o filmlərdə biraz görünməzdir axı məncə. Hələ o görünməz. Bir sıra tamaşaçılar gedir kinoya. Yəni getmək lazımdır. Yəni məsələn gedirik də bax qalanı sevdiyi aktyorlar var, sevdiyi rejissorlar var. Salıb satışları artırmaq lazımdır. Ona görə kinoteatrlarda endirim eləsə cəmaət gedir kinoteatr. Rayonlarda kinoteatr açılmalıdır. Çox almalıdır. Vergi kinoya güzəşt eləməlidir. Kinoteatr açan istənilən biznesmenə gömrük və vergi güzəştləri olunmalıdır. 3 ildən sonra Azərbaycanın bütün bölgələrində kinoteatrlar olsa, bu o deməkdir ki, regionlarda həm intellektual yanaşma dəyişəcək, insanların həyata baxış bucağı dəyişəcək. Onlar çayxanalardan, onlar belə qibət məclislərindən, öz xanımları ilə, evlatları ilə rayonlarda daha elitar istirahətə meyillənəcəklər. Onlara biz ekran vasitəsilə dünyanın və cəmiyyətimizin görmək istədiyimiz formasını göstərə biləcəyik televiziyadan fərqli olaraq. Çünki onlar pul verib seçib alacaqlar. Və beləliklə biz həm də regionlarımızda iqtisadi, sosial inkişafı da ərsəyə gətirmişik. Və mənə elə gəlir ki, biz keçmiş Sovetlər Birliyində ən sonuncu respublikalardan olacağıq bunu eləyən həm dövlətlərdən. Niyə? Çünki bizim Arkanın yaranması çox uğurlu bir layihədir, çox gözəl bir təşəbbüsdür. Mən bunun yəni, həmişə tərəfdarı olmuşam. Arkanın yaranma prosesini özü bilə iynə ucu boyda qapı-qapı gəzib hansısa bir məmurların təsdiqindən sonra olubdur. Başa düşürsünüzmü? Yəni bu birdən-birə arka yarandı deyə bir məsələ yoxdur. Eyni ilə də Orxan bəyin dediyi məsələni biz deyirik, hansısa vergi məsələləri ilə məşğul olan nazirliklər, dövlət strukturları onların da qapısını döyəcək bir ya
adamlar olmalıdır. Başa düşdün? O adamların da mən o Sevda xanım bayaqlar dediyi məsələ ki, o məmur artıq oturduğu yerdən 3 gün sonranı fikirləşir ki, mən 3 gündən sonra çıxıb gələcəm oradan. Başa düşdünmü? Yəni dayanıqlıq yoxdur deyə heç kimə gəlib Orxan müəllimin dediyi məsələləri tələb eləməyəcək. Ya o fərdi şəkildə gəlib onu tələb eləyəcək, ya da onu kimsə yola verəcək fərdi şəkildə. Görür ki, bir nəfər gəlib, onu da hə, salaməleykum yola verəcək. Ya da ki, mən bunu, yəni mən birbaşa rəsmi qeydiyyatdan keçmiş qurumların birbaşa müraciətlər tərəfindən, Kinematografçılar İttifaqı, Prodüserlər Kilyası, Orxan Mərdan Kino Sənayesi Birliyi, İnkişafı Birliyi. Yəni bu qurumların hamısı mütləq və mütləq aidiyyatı, orqanları narahat eləmədilər. Yəni fərdi şəkildə kimsə gelib o qapıları döyəndə heç bir nəticə olmayacaq. Niyə? Çünki bir nəfər gəlibdir, 3 gündən sonra bu getməsin, minlərlə onsuz ölkədə başqa problemlər var da. Niyə o ölkənin vergi güzəştləri tətbiq olunmalıdır kinonun özünə? Yəni mütləq və mütləq o ciddi qurumların imzası olan müraciətlər daimi olaraq o qapıları döyüb narahat eləməlidir. Bu olmasa mümkün deyil. Mövzumuzla bağlı əməkdaşımız Həmid paytaxt sakinləri arasında sorğu keçirib, birlikdə izləyək görək onlar mövzumuzla bağlı nə düşünür, sonra yenidən studiyamızda müzakirəmizə davam edəcəyik. Son 5 ildə çəkilən hansı Azərbaycan filmlərini tanıyırsınız? Valla film barəsində açıq deyim heç yox, heç bilmirəm. Tanımamısınız? Tanımıram. Bəlkə də ona görə ki, o, biz ürəyimiz deyən kinolar çəkilmir. Seriallar çəkilir, onların da çox belə dayaz mətni olur, adamı çəkmir. Son 5 ildə Əqrəb mövsümünü tanıyıram və sevə-sevə izlədim mən onu. Sonra aktrisa filmi var məncə, amma bilmirəm bu son 5 ildə çəkilir mi ya xeyir, yox. Onu da çox sevə-sevə izləmişəm. Bir də ki, həddən artıq uyğunluq. Bunu sinemada izləmişəm. Bu üç filmi çox sevirəm. Azərbaycan film, məsələn, başqaları qədər çəksəydi, faiz etibarını bizdə də çox güzel filmlər olur. Məsələn, az çəkilirdi. Az çəkilirdi, nədir? Qollivudun 100 min dənə kinosu var. Heç bir də bir köpəkli deyil, məsələn. O olanda olur da. Azərbaycanda çəkilən filmlərə baxmıram demək olar. Ona görə heç demək olar tanımıram çoxunu. Adların bildikləriniz var? Bir də Xəzər TV-də bir dənə serial var, onu bilirəm. Serial yox, film. Film yox, bilmirəm. Azərbaycanda məncə yetəri qədər inkişaf eləməyib. Çünki Azərbaycanlı insanlar Türkiyəli filmlərə baxır, seriallara baxırlar. Amma Azərbaycan kinolarına baxmırlar. Son 5 ildə çəkilən hansı Azərbaycan filmlərini tanıyırsınız? Valla mən onlar deyən mənəm. Mən ona görə ki, Azərbaycanda film görməmişəm. Bu son illər mən heç fikir verməmişəm ki, ola. Yəni, o qədər... Baxdıqlarınız olmayıb yəni? Ya, o, suni olduğuna görə mən baxmamışam. Əsas yazıçılarımız vardı, yazırdı, senariləri var idi. İndi nə senari var, nə də ki, həmin aktyorları tapmaq olur. Belə ona görə də həmən ki, effekti alınmır. Azərbaycan filminə baxmıram ona görə. Filmlərə baxmıram mən. Ümumiyyətlə baxmırsınız ya Azərbaycan filmlərinə baxmırsınız? Azərbaycan filmlərinə baxmıram. Vallahi deyə bilməyəcəm, çünki baxmamışam. Mən yəni ki, filmə də baxmıram. Adların eşitdikləriniz olub? Nə deyim, yadıma gəlmir. Bir söz deyim isəs, bizim kinomuz çox zəifdir. Yəni, çox yaxşı rejissorumuz, prodüsorumuz yoxdur. Aktyorlarımız da zəifdir. Əvvəlki aktyorlar da deyil. Yəni, hər halda biz də əvvəlin kinolarına baxanıq. Mən hələ də indi köhnə kinolarımıza baxıram. Daha çox komediya janrları olur son zamanlarda. Məsələn, hansılara baxmışsın? Hozu filminə baxmışam komediya janrında. Bir çoxu var, ancaq yadımda qalanı yoxdur, belə. Sabaha saxlamadan paytaxt sakinləri arasında əməkdaşımız Həmidin keçirdiyi sorğunu izlədik və onlar da bizim yeni filmlərlə bağlı nə düşünür, münasibətlərini öyrənmiş olduq. Sevda xanım, sizə üst tutacaq. Bir qədər öncə siz Gürcüstan nümunəsindən danışdınız və bildirdiniz ki, onlar hər hansı bir şəffaflıqdan şübhələndiklərində artıq kinematografçılar boykot elan elədilər və nəhayətində mexanizm fərqli formada işə düşdü. Bir də bilmək istəyirik, təcrübənizdə məlumatlarınız var mı? Gürcüstan özü
dövlət olaraq kinoya nə qədər vəsait ayırır? Bununla bağlı dəqiq məlumatım yoxdur, amma Gürcüstan kinosu ilə bir araşdırma oxumuşdum çoxdan. Orada məsələn Gürcüstanın və Ermənistanın üstünlüyü ondadır ki, onlar Evromajın üzvüdürlər. Çünki Evromajın özündən də müştərək filmlər çəkirlər, oradan da maliyyə gəlir və onlar şəffaflıq tələb eləyirlər. Və bir də Gürcüstanda əlverişli şərait var idi. Çünki yadıma gəlir ki, Gürcü kinematoqrafçılardan biri hətta tələb eləmişdi ki, bir haldakı pul gəlir kommersiya kinosuna da dövlət dəstək olsun. Amma Ermənistan kinosuna bağlı onu deyə bilərəm ki, bu il Ermənistan kinosunun büdcəsi artırıldı. Onların Mədəniyyət Naziri müavini özünün mətbuat konferansında qeyd eləmişdi. Düz onların da öz problemləri var. Misal üçün, bizdə Azərbaycan film çox bərbat gündə olduğu kimi, Arməni film də çox bərbat gündədir. Hətta orada yeyinti məsələləri olub, prokuratura iş açıb buna görə. Amma yenə Azərbaycanla müqayisə eləyəndə orada vəziyyət daha yaxşıdır. Ən azı dediyim kimi, təsəvvür eləyin ki, heç olmasa Ermənistan Milli Kino Mərkəzi hər il 5-6 tam metrajlı bədii film istehsal edir. Bunun hələ mən animasiyalar demirəm, qısa metraj filmləri demirəm, bunlar da festivallara gedir və prokatda düz orada misal üçün kinoteatrların sayı orada da problemdir. Amma belə baxıram ki, bizimlə müqayisədə yenə də ki, orada tamaşaçı daha çox gedir. Və bir şey dediyim ki, 2023-cü ildə onların ən azı 5 tam metrajlı bədii film çəkiblər. Prokatda həm Ermənistan prokatında yaxşı gəlir əldə edib. Onların içərisində Qarabağla da bağlı Suren adlı bir film var, 44 günlük müharibə ilə bağlı. Onu səhv eləmirəmsə, onlar Rusiya ilə çəkib və Rusiyada onun nümayişi olub və orada da prokatda yaxşı gəlir əldə edib. Sevdə xanım, siz qeyd elədiniz ki, Gürcüstan Beynəlxalq Film Təşkilatının üzvüdür. Evromajın. Avropa Birliyinin kino fondu. Bəli, məhz Posovet ölkələrindən daha neçə üzv var? Gürcüstandan savay başqa nümunə çəkə bilərik. Gürcüstandan savay bilmirəm. Var. Hə, Pribaltika bir də məsəl Orta Asiya kinosu da. Təsəvvür edin ki, Orta Asiya kinosu ümumiyyətlə bizimlə müqayisə edilməzdir. Yaxşı mənada. Çünki onlar irəlilədilər. A kateqoriyalı festivallara çıxırlar. Onların aktrisaları, aktorları, operatorları. Elə axırıncı götürün Qırğızistanın əhali sayı 6 milyondur. Qırğızistanın əhali sayı 6 milyondur. Onlar çox indi narazıdırlar, amma təsəvvür edin ki, onların Qazaxıstanda ildə 60 filmidir, əlisə 60-70 film çəkirlər. Tam metrajlı bədii film və prokatda çox yüksək, yəni gəlir əldə edirlər. Özü təkcə kommersiya yox ha, milli maraqlara xidmət edən filmlər də yaxşı gəlir əldə edirlər. Və onu da vurğulayaq ki, 2008-2018-ci il dövlət proqramına əsasən Azərbaycanın da üzvlüyü gözlənilir. Hətta dəfələrlə siz bizim studiyamızda Məhsevdə xanım Mədəniyyət Nazirliyinə müraciət eləmişdi ki, bu üzvlük niyə əmələ gəlmədi? Bu niyə alınmadı və sualınıza cavab almamışdınız təəssüf ki. Yox, elə indi də cavab yoxdur. İndi cavab verəcək şəxslər studiyamızda yoxdur. Onda şəxslər studiyamızda olsa da cavab verməmişdilər. Buyurun, əlavəniz var. 2022-ci ildə o Sevdə xanımın sözünə qüvvət olaraq deyirəm ki, 2022-ci ildə Mədəniyyət Nazirliyinin dəvətinə mən də Daşkənd Film Festivalında bir ssenarist olaraq iştirak elədim və mən inanılmaz bir böyük bir təəssüratlarla, yəni təəssüratlar aldım ki, Daşkənd Film Festivalı, yəni bu mənə elə gəlir ki, Kino Film Festivalı qədər orada o qədər də böyük bir xərç çəkilmişdi. Yəni, maliyyəsində nə səviyyə yüksək və orada bizi müşahidə edən o sənət adamları da elbii ki, hər ölkə üçün də bir sənət adamlarını ayırıblar ki, müşahidə eləsinlər və onlar o qədər fəxirlə dedilər və yaxşı mənada mən biraz da paxıllandım və dedilər ki, bizim yəni biz deyir kinonun inkişafı üçün, yəni özbək filmi inkişafı üçün 120 milyon avro pul ayrılıb. Yəni, bax, belə onlar özləri deyirdilər və mən belə baxdım və təbii ki, 6 milyonu fikirləşdim mən. Özbəkistanda. Onlar məndə kino çəkim deyəndə hamıya pul verirlər. Verirlər, bəli, təsəvvür edin. Məsələ belədir, Özbəkistanın pulu çoxdur, özü dayanmadan dəstəkləyir, kaprissiz falan. Amma Qazaxıstan tərsini eləyib. Qazaxıstan bir 10 illik kino proqramı təyin eləyib, vergi güzəştləri və sər və ilaxın. Sistemli şəkil. Və bu dəqiqə Qazaxıstanın ən ucqar aulunda belə mütləq şəkildə bir zallı da olsa bir kinoteatr var. Kinoteatr. Mən bunu Qazaxıstanda Azərbaycan filmini 3 ay prokatda yayım eləyən bir istehsalçı kimi. Milli kinoya dəstək dövlət mərkəzi tənzimləyir onlarda proses. Bir mənalı şəkildə və onların çox böyük kinoteatrlar şəbəkələri var. Və 600-dən çox kinoteatr var. Bu ekrana vuranda 2000-ə yaxın. Hər kənddə var da, hər kənddə, hər şəhərdə və bunun böyük əksəriyyətini İlk dönəmlərdə dövlət... Bütün əhali tamaşaçıdır, deyə bilərəm. Bütün əhali tamaşaçıdır. Yəni, Azərbaycanın istənilən regionunda bir Azərbaycan istehsalı filmə 2000 adam gətirə bilsə, 20 rayonda 40 min adam edir. Biletin qiyməti 5 manat olsa, 200 min manat buradan
film istehsalı üçün bayağı Əlisa bəyin dediyi o birinci istehsal büdcəsini əldə eləmək mümkündür. Deməli, dolayısıyla bir sistem formalaşdırsaq, təsəvvür edin, həm sistemimiz var, həm dövlət deyir ki, yox, bu uşaqlar yaxşı işləyirlər də, bu pulu da saxlayır. Hamıya pul çatır da, festival filmi çəkmək istəyir və iş çatır. Pul çatır. Pul çatırsa iş də çatır. Deməli, işçi çox alır, istedadlı adamlar ortaya çıxır. O çox qaldı, bayağı bu sujet maraqlı gəldi mənə. Sordu. Azərbaycan tamaşaçısı dünyanın bütün tamaşaçılarından daha qəddardır. Bilirsiniz niyə? Çünki o, Avropalıdan, Hindistanlıdan, Türkdən daha intellektualdır. Çünki bir Avropalı öz dilindən başqa, öz mədəniyyətindən başqa ikinci, üçüncü bir alternativ mədəniyyətdən bir xəbərdir. O, gördüyü İtalyan filmidir, gördüyü Amerikan filmidir. Amma Azərbaycanlı tamaşaçı türkü də bilir. Rusu da bilir. İngilisi də bilir, Amerikanını da bilir, Hindistanı da bilir. Hələ indi birazdan Qazaq Özbək gəlir, bütün telekanallarda Özbək serialları şov göstərir, namus nə bilim nə. Yəni, Azərbaycan tamaşaçısı o qədər geniş şaxəli informasiyaya malikdir ki, yəni onu şoka salmaq, təəccübləndirmək çətindir. Təsəvvür edirsiniz, Avropalıya nə var? Bir dənə çəkir ki, bir nəfər ərinlə gəzirdi, o bu kişini bəyəndi, oruna getdi ərə, qayıtdı, gəldi, orada barışdılar, bitdi. Bu oldu, Avropa onu tanıyır. Azərbaycanlı belə hekayənin 5 minimum fərqli mentalitetdə versiyasını görüb, ərəbcəsini görüb, farsçasını görüb, rusçasını görüb. Bu millətə, bu tamaşaçıya film bəyəndirməyin özü böyük bir qəhrəmanlıqdır. Ya, bu qəhrəmanlara ən azından belə cılız, deyincən, əsar, belə ələ baxan eləməkdənsə daha ürəkli, daha çox iş görən eləmək lazımdır məncə. Gəlin müzakirəmizin sonuna doğru bir də məsələyə belə yanaşaq ki, yaxşı, dövlətin münasibətini öyrəndik, vəsait ayrır. Hələ ki, müsabiqələrin nəticələrindən o vəsait kinematografa paylanılmayıb ki, filmini çəksin. Sevda xanım Gürcüstan nümunəsini çəkdi ki, orada senaristlər etiraz elədilər, həmin müsabiqələrə öz senarilərini vermədilər. Əgər bizim də senaristlər bu hərəkəti təkrarlasalar, davamı ola bilər kimi belə bir ümidi var. Bax, gəlin biz çıxış yollarına baxaq. Bəs biz özümüz müstəqil kinonu yaratmaq və yaşatmaq üçün hər birinizin fikrini öyrənəcəyik. Nələr edə bilərik? Biz əvvəldə də danışdıq, ümumiyyətlə, kino üçün birinci növbədə o sistem dedilər. Kino üçün birinci doğrudan normal ssenari ortalığa qoymaq lazımdır ki, o ssenarini hər hansısa bir kino mütəxəssisi, yəni kino çəkən artıq. Onu da müsabiqələrə verməsiniz necə olacaq? Verməsək də olar, niyə olmur ki? Müsabiqə olmadı, tutaq ki, Orxan bəy hansısa bir film çəkmək istəyir, otururuq, bir ssenari yazırıq, mən təkliflərimi eləyirəm. O təklifləri çəkir, vəsait tapır, çəkir. Yəni, bu da ola bilər. Amma birinci növbədə yenə deyirəm, kino üçün normal ədəbi material lazımdır. Ortalığa ədəbi material qoymaq lazımdır. İçi mən qarşıq, Ülviyə qarşıq, nə bilim, başqa ssenaristlərimiz qarşıq. Ondan sonra... Amma hekayələrimiz çoxdur. Var, çoxdur. Amma tutaq ki, o rejissoru, hansı ki, o filmi çəkən, o hekayəyə öz münasibəti olan, öz yanaşması olan rejissoru tapmaq mümkündür. Varmı o rejissor? Tutaq ki, mənim itvuranma senarisi də hazırdır onun. Hər gün təkcə xəbər saytlarının xəbər lentinə baxanda ən azı 10 tam metrajlı filmin real hekayələr üzrə biz mövzusunu görə bilərik. Tutaq ki, bax, o rejissor onu çəkəcəkmi? Hər birinin özünün planı var. Ən azı 3 illik, 5 illik planları var. O planlarla işləyirlər, gedirlər. Yəni, mən üçün ədəbi material da qalır fikirləşirəm ki, ssenari yazmaqdan sonra oturum, redaktəmi eləyim, oturum, hekayəmi yazım, oturum, romanımı yazım və s. və ilaxır. Çünki nəhayətdə bu material alınır, mən qanarar alıram. Çünki mənim yazdığım ssenari materialı almır axı. Rejissorun ona tələbi yoxdur, var, bilmirəm. Amma mən rejissorun ta ki, marağını bilsəm, bilavasitə ona uyğun bir şey yazar. Burada da müəyyən mənada qədər. Zamanla həmin o ixtisaslaşma, peşəkarlaşma da öz təsirini göstərəcək. Ülvi xanım, suala sizin münasibətinizi öyrənək. Biz özümüzdə nə qata bilirik? Biz özümüzə nə qata bilirik? Bayaq dedi Əyyub müəllim ki, ssenari lazımdır. Şəxsən məndim özümün hələ üzə çıxılmayan ssenarilərim çoxdur və hamısında mütəxəssisləri də oxutdurmuşam, fikirlərini almışam, çoxdur. Yəni hərəsinə elə bir ekran əsəri olsa, mən bir özümün bir belə deyildi, filmoqrafiyamda 7-8 tam metrajlı film və bir o qədər də qısa metrajlı film ssenarilərim var. Mən də sözünüzə qüvvət doğrudan da bayaq Əyyub müəllim dedi ki, rejissorlar var ki, onlar öz filmlərini çəkmək istəyir. Bəli, elə rejissorlar var və bu ona gətirib çıxarır ki, nəhayətdir. Belə çıxır ki, mən də nə qədər rejissor axtarmışam, tapmışam. İndi şükür Allaha ki, bir ağalı filmimin layihəsi üçün mən Xəyyam Abdullah ilə çəkmək niyyətindəyik. Görək indi necə olacaq. Onu inşallah
apellyasiyanın cavablarını gözləyirik və amma qalan digər o dedi digər ssenarilərə mən də belə baxır belə görürəm ki gərək mən özüm bir bir rejissorluq kursuna keçim, oxuyum onu və oturub özüm çəkim. O da Azərbaycan kinosu üçün böyük bir bəladır. Mənim nə qədər qısa metrajlı film ssenarim var ki, illah da qısa metrajlılara ümumiyyətlə mən heç bir rejissorlara göstərə bilmirəm. Yəni ki, hər hamısının da özünün maşallah olsun, o qədər ideyaları var ki, yəni ki bizim ssenarilər ora getmir. Qaldı ki o istehsalat məsələsinə Orxan müəllim gözəl dedi ki, nə olardı elə bir dövr olardı ki, yəni elə bir şərait yaradılardı ki, o vergi olmazdı. Ondan sonra 3 illik, hətta 2 illik də olsa Orxan müəllim doğrudan da 2 ilə də düzəlmək olar, yəni istehsalatını. Yəni ki o istehsalat üçün sponsorlar, yəni ən böyük bəla. Şəxsən mən ssenarist olaraq Müsahilə xanım vergidən sponsor bəli. Filmə dəstək verənlərin müəyyən müddətdə vergidən və yaxud da müəyyən faizdə vergidən əlavə dəyər vergisindən azad olunmaqları təmin olunmalı. Şəxsən mənim bir ssenarist olaraq maliyyə axtarmaq işim olmalıdır. Yəni ki, mən maliyyə axtarmalı deyiləm. Mənim işim yazmaq olmalıdır. Heç bir büdcəni fikirləşmədə mən ortalığa ssenari qoymalıyam. Amma məsələ burasındadır ki, məsələn, məndə 3-4 dənə o Qarabağ müharibəsinə bağlı ssenarilər var ki, onları hansı, hələ mən müsabiqədən birini keçirmək yəni ki, böyük bir problemdir. Əgər biz o ssenariləri iri bir şirkətlərə versə, ümumiyyətlə onlara baxmırlar. Yəni, ciddi filmə baxmırlar yəni, şirkətlər. Belə bir böyük bir problemlər var. Ona görə də necəsə sistemi qurmaq lazımdır. Kinoteatrlar çoxlu açılsa, ondan sonra və bayaqlarda kinoteatrlar dedi, mənim ürəyim doldu. Biz kiçik bir ölkəydik, belə baxanda böyük bir, kiçik ölkədə nə qədər kinoteatr şəbəkəsi var? 2 dənədir, mən bildiyim qədər. Pak Sinemadır, Sinema Plusdur. Bunlar bir-birlərinə yola getməməklərini, dərdini biz çəkirik. Onu doğrudan onların bir-birlərinə yola getməməyi. Mən düşünürəm ki, necəsə o qurumlar, nə bilim, nazirlik belə, yəni prodüserlər, yəni hamısı qarışmalıdır ki, bu iki kinoteatr barışdırsın, belə deyək də, yəni öz fikirlərini ortaya qoysunlar ki, onun da gözəl yəni, feyrini... Yəni film çəkmə işini qoyacaqlara kimlərsə barışdırmaq. Barışdırmaq ki, o da gələcəkdə kino istehsalının inkişafına bir dəstək yəni, olsun. Yəni kino ittifaqları barışdırdı, birləşdi. İndi növbə gəlib kinoteatrların barışdırılmasına. Əgər doğrudan da kinoteatrlar bir yola gətirə bilsələr, Orxan müəllim də dedi ki, bir prodüser olaraq yola gətirə bilsələr, o da bizim kinomuzun inkişafında ola bilər və biz bir ssenarist olaraq, bir yaradıcı olaraq heç kimin qapısını döymək kimi, qapısını döymək, Məcburiyyətində qalmayaq. Mən çıxışımızın sonudur deyə ola bilsin ki, bir neçə punkt haqqını deyim. Birinci növbədə tərəfdarıyam ki, Azərbaycanın öz gücü, əhali sayı, tamaşaçı sayı olan ölkələrlə həmişə müqayisə aparaq. Bizim Qırğızıstanın 6 milyon əhalisi var və biz onlarla, qonşu Gürcüstanla, mən Gürcüstan sinema sentrində də olmuşam, onların iş prinsiplərindən də yəni yaxından tanışam, əlaqələrimiz də yetərincədir və bütün beynəlxalq layihələrdə Qırğızıstanın özünün xüsusi pavilyonları var. Həm ora kommersiya filmlərini aparırlar, həm tarixi filmlərini aparırlar, həm festival filmlərini aparırlar. Pavilyon varsa, hansısa bir ölkənin kino pavilyonu beynəlxalq festivalda təmsil olunursa, orada onun demək olar ki, bütün janrlardan ibarət, istehsalla bağlı bütün informasiyaları orada olur. Özlərinə müştərək film layihələrini reallaşdırmaqdan ötürün, özlərinə bir dost axtarırlar. Yəni, maliyyənin bir hissəsini biz qoyaq, bir hissəsini hansısa Avropadan, Asiyanın başqa ölkələrindən, hələ onların bir də Asiyanın Koreya kimi ölkələrində çıxışları var və Hindistana, Çinə belə, yəni onların yetərincə orada çox ciddi, böyük bir layihələr həyata keçirən ölkələr var qonşuluğunda. Amma bizim özümüz hələ ki, o Xəzər dənizi necə ki, Volqa çayından gəlir bir qitənin iki qitəyə ayırır, Avrasiya materikin özün. Və biz düz həmin o Volqa çayının üzərindəyik, yəni Xəzər dənizin kənarındayıq. Nə Asiya tərəfdə, nə onlarla əməkdaşlığımız var, nə də Avropanın biyaqları Evro imajdan söhbət getdiyi, oradakı festivallarda iştirakdan söhbət getdiyi. Mən istəyərdim Arkanın yəni əməkdaşları burada olsun. Çünki Arkanın özünün də müəyyən bir təşəbbüsləri, yaxşı təşəbbüsləri var. Amma bir yaxınlarda mən bir dialoqun şahidi oldum ki,
beynəlxalq festivallara Azərbaycandan uşaqlar göndərmək istəyirlər ki, bir müstəqil film çəkmiş uşaqlar müraciət ediblər və onları göndərmək istəyirlər, arkada bundan bağlı qərar vermək istəyir ki, onlar bilet pulunu alsın və məlum olur ki, deyir ki, yox, siz İqtisadi İnkişaf Naziri, səhv eləmirəmsə, dəqiq deyə bilmərəm o dövlət, o qurumun adı, arkaya cavab olaraq bildirib ki, siz həmin gediləcək festivallarla memorandum imzalamalısınız ki, biz onlara bilet pulun dövlət tərəfindən maliyyələşdirə bilək həmin ora gedəcək rejissorları. Yəni, necə yəni, festivalların heç birindən memorandum deyilən belə bir anlayış yoxdur, hansısa bir dövlət qurumu geçsin, orada memorandum imzalasın ki, bizim sizlə əlaqəmiz var. Bu bir məsələdir. Yəni, bu çox yəni, problemli məsələdir. Yəni, dövlət tərəfindən həmin layihələrin dəstəklənməsi və yaxud da onlara güzəşlərin verilməsi. İkinci bir tərəfdən də biz bizim məmurlarımız da təşəkkür sözünə öyrəşmiş insanlardır. Mənə gəlir ki, bir təşəkkür sözünü müəyyən qədər azaltmaq lazımdır. Və başa düşməlidir ki, dövlətin bayaqları deyilən kimi Azərbaycan kino bazarında 30-40% dövlət dəstəkləməlidir. Çünki orada konkret mövzular qoymalıdır ki, bu dövlətə lazımı mövzudur. Bu bizim həm siyasətimizi, həm ordu, həm polis və yaxud da təhsillə bağlı müxtəlif kino layihələrinin həyata keçirilməsi üçün dövlət özü konkret mövzu üzrə sifarişlər verməlidir və bu normaldır. Və mənə də gəlir ki, biz məmurlara təşəkkürü azaltmalıyıq ki, məmur başa düşməlidir ki, onun borcudur zaten onu eləmək, həm maliyyəni ayırmaq. Hər kəs boynuna düşən vəzifəsini icra eləməlidir. Sevda xanım, buyurun. Sual necə idi? Mən özümlə qatıram kinoya, eləmək? Biz danışırıq, məsələn, dövlət qurumlarının görməli işlərdən, adiyyatı qurumlarının görməli işlərdən. Bir də eyni zamanda öz üzərimizə düşən məsuliyyət, eyni zamanda burada özəl sektorda və fərdi olaraq öz fəaliyyətimiz də rol oynayır. Biz nələr qatırıq bugünkü kinomuzun? Belə deyim, inkişafında. Mən düşünürəm ki, bir kino tənqidçi kimi mən öz öhdəmə düşən bütün işi eləyirəm, hətta artıqlaması ilə eləyirəm, təvəzzükarlıq eləməyəcəm. Və arka sonuncu müsabiqə eləyəndə mən onlara müraciət elədim. Dedim ki, mən qanararsız filansınız. Sizin üçün o təqdim olunmuş senariləri mənə verin, mən onları oxuyum, ümumi bir analiz yazım işin xeyrinə. Çünki mənim belə bir təcrübəm var da, Kino İttifaqı mən qadınam senari müsabiqəsini elan eləyəndə mən orada jüridə idim. Mən həmin senarilərin hamısını oxumuşdum və ümumi bir analiz yazmışdım ki, senarilərimiz ümumən üstün cəhət hardadır, harda axsayır, boşluqlar nədədir? Yəni, bu kimi təhlillər lazımdır. Bir də mən deməli, Kino İttifaqının bir layihəsi var, film bağış, orada moderatoram və düşünürəm ki, biz orada çox önəmli bir iş görürük, kino mühitini formalaşdırırıq. Peşəkar tamaşaçı yetişdiririk və İncəsənət Universitetinin tələbələri gəlir, kinodan kənara adamlar gəlir, yaxşı müzakirələrimiz olur və orada kimlərsə gəlib sənə yaxınlaşıb deyəndə ki, tutaq ki, biz Fox kino jurnalını oxuyuruq və sizdən bu yazılardan təsirlənib kinoya gəlmişik, puxtələşmişik. Bu artıq düşünürəm ki, özü böyük bir işdir. Orxan bəy, son dəqiqələrimizdir. Deməli belə, mən nə eləmişəm və nə eləyəcəm? Özəl sektorun üzərinə düşən məsuliyyətdən təbii ki, burada artıq sizin çəkdiyiniz filmlər ortaya gəlir. Mənim bu il martın 7-sindən Səma ilə Görüş adlı bir tam metrajlı bədii film kino teatrlarda yayımlanır. Park Sinema Nizami kino teatrında. Bundan sonra mənim şirkətimin adı Azərbaycan Kino Mərkəzidir. Yəni, qəşək səslənir Azərbaycan Sinema Sədri. Daş kəsəndə, Qazaqlardan zədə də var, bizdə də olsun. Bu şirkət 3 film istehsal eləyəcək. Onlardan biri müharibə haqqında olacaq və ikisi də düşünürəm ki, biri məhəbbət filmi yazıb gətirsələr və bizim ürəyimizcə olsa belə saf, ülvi məhəbbət, biri məhəbbət hekayəsi olacaq, biri də komediya olacaq. Yəni, 3 film istehsal eləyəcək. Mənim bir yeni təsis elədiyim, çünki həmişə danışırdım, ərkörün uşağa dönmüşdüm, elə özüm deyib, özüm eşidirdim. Axır bunu bir ciddiləşdirmək qərarı aldıq və kino sənayesinin inkişafı deyə bir ictimai birlik yaratdıq. Və o birliyin də bu il üçün qarşısına qoyduğu təməl məqsədlərdən biri sənin o Daş Kəsəndə gördüyün o Daş Kəsən Kino Festivalının Daş Kəsən də eləyin. Daş Kəsən. Mən elə Daş Kəsən Azərbaycanlı, hər şey Azərbaycanlı da mənim üçün. Elə o Daş Kəsən Kino Film Festivalının, Kan Kino Festivalının fərqi yoxdur. Onlara bənzər hələ ki, yəqin birincisində o qədər pulumuz çatmaz. Gözəl olar. Milli kino mükafatı eləyəcəyik. Və bundan bağlı mənə dedilər ki, qısa, bundan bağlı mənə dedilər ki, sən o qədər kino nardan çəkəcəksən, tapacaqsan, dedim, özüm çəkdirəcəm, özüm də mükafatlandıracam axırda. Yəni, 4 film çəkəcəyik, güman ki, bu 4 filmin içindən də biz yaxşı aktyor, yaxşı rejissor, yaxşı senarist tapacaq. Əlisa bəy, son söz sizdədir, buyurun.
Mən senaristlər əgər qısa metrajlı senariləriniz varsa, mayın birinə cən bizdə qəbuldu arxa cəhbənin insanları. Yəni, biz belə hesab edirik ki, döyüş filmi ilə biz şeyləyəm, məhz arxa cəhbənin, bizim Cəbiş Mərim Şəhqli üçün 2000 manat baş mükafatdır, mütləq qatılın. Bir də biz hamımız Azərbaycan filmlərinə gedməliyik. Bu yaxud sorğuda adı çəkildi Xozu. 4 dənə Xozu filmi çəkildi, onun ikisinə mən gedib bilet alıb baxmışam. Bu ilkin medya istehsalın bütün filmlərə gəlib baxmışam. Yəni niyə Gizlan Batman'dan hamısına indi səma və görüşə də gedir. Yəni bu tamaşaçının investisiyası olmasa, ideal sistem olsun, 50 film çəkilsin, Azərbaycan vətəndaşının dəstəyi olmasa olmayacaq. Yəni inkişaf mütləq olmalıdır. Yəni, 300 min bilet, bu hədəf budur. O 300 min bilet 30 dənə tam metrajlı film. Bu hədəfləri götürməliyik. Əsas sözünə qüvvət qısa metrajlı film festivalında 2000 manat ssenari mükafatıdır. Ssenari müsabiqəsində 2000 manat. 2000 manat mükafatdır. O qısa metraj istehsal olsa bütün post production məsləfləri də mənim boyumda. Gözəl. Burada elan edirsiniz. Baxın, ssenaristlər üçün bu qədər gözəl bir xəbər. Əlavəniz var, çox sağ olun. Çox sağ olun. Fərdi şeylərdən, layihələrdən danışdıq biz yəni. Biz yəni, ölkədə 15-ci ildir ki, Bakı Beynəlxalq Film Festivalı keçirdik. Yəni, qısa metrajlı film festivalı keçirilir ki, və bu festival ən azından Azərbaycanın ölkədən kənara çıxması üçün, ölkədən kənardakı mütəxəssislərin tanınması üçün çox vacib layihədir və düşünürəm ki, bu il biz artıq debüt filmləri bu festivala dəvət edə biləcəyik. Buyursunlar bizim gənclərimiz öz debüt filmləri ilə iştirak etsinlər. Bəli, biz kinomuzdan danışdıq, kinomuzun problemlərindən danışdıq, müxtəlif fikirlər səsləndirildi. Bunlar qətiyyən ittihamlar deyildi, heç kəsi günahlandırmırdıq. Sadəcə biz çalışırdıq ki, çıxış yollarını axtaraq, bunun üçün də öncə problemi görməli, səsləndirməliyik. Çox təəssüf ki, bugün əlaqədar qurumlar bizim studiyamızda yox idi, amma ümid edirik ki, bir gün onlar da studiyamıza gəlib, bax bu problemlərin müzakirəsində iştirak eləmək istəyəcəklər. Ancaq bugün gəlmək istəmədilər. İnkişaf müzakirədən keçir. Sabah fərqli mövzuda 18:20-də yenidən görüşəcəyik. Hələlik. Sağ olun.